Yallah. Salam əziz dinləyicilər. Yine keçen dəfə söz verdiyimiz kimi bu günləri növbəti dərsin davamı, hələ ki bir neçə dərs riyazi anlayışlar davam edəcəyik. Yine Rəşad müəllim sağ olsun, Allah kömək olsun. Öz vaxtını, öz dəyərli vaxtını ayırdı mənə dəstək üçün. Bu günləri koordinat sistemlərində keçidlərə baxacağıq. Dekart koordinat sistemi, silindrik koordinat sistemi və sferik koordinat sistemlərində neyə görə silindrik koordinat sistemi bizə lazımdır, neyə görə sferik koordinat sistemi lazımdır? Elə fəzada hər bir nöqtəni biz Dekart koordinat sistemi ilə ifadə edə biliriksə, digərlərinə nə ehtiyac var? Bunlar haqqında da danışacağız inşallah. Birinci başlayaq. Rəşad müəllim, siz istəyirsiniz. Buyurun. Biz Buyurun Dekart müəllim. koordinat sisteminden başlayaq mı onda? Başlayaq müəllim. Siz məncə buranı daha yaxşı izah edersiniz deyə düşünürəm. Siz buranı devam edin. Ondan sonra biz keçərik. Keçen dəfə siz əslində bu koordinat sistemini, vektor anlayışını izah edəndə koordinat sisteminə də toxundunuz. Müəyyən böyük bir hissəsini dediniz. Yəni Dekart koordinat sistemi, ümid edirəm ki, izləyicilər o qədər çətin gəlməyəcək. Xüsusi diqqət tələb edən hissələr silindrik koordinat sistemidir, kürəsəl koordinat sistemidir ki, orada da o da o qədər də çətin bir şeydir əslində. Sadəcə yenə orada diqqət olmalı bəzi şeylər sərhədləri təyin eləmək. Məsələn, Dekart koordinat sistemində biz 3 tane vahid vektor, ort vektor tanıyırıq da. X ox, apsis ox üzerinde, ordinat ox üzerinde, bir de aplikat ox üzerinde 3 bir vahid vektor deyin ona, ort vektor tanıyırıq. Hemen o x iştirik, y vektoru, bir de z vektoru. Eyni şey bu silindrik koordinat sisteminde de olacak. Silindrik koordinat sisteminde artık tanımlı olan vahid vektorlar, onlar olacak. Teta, yəni bucaq hansı ki bir vektor olacaq, o vektorun x oxu eləmələ gətirdiyi bucaq. Bir z-imiz olacaq. Deməli, bir tərəfi ifadə eləmək üçün. Bir də r yönümüz olacaq. Yəni hansısa bir radius vektor götürəcəyik, həmin radius vektorun yönü. R, teta, z. Kürəsəl koordinat sistemlərində də yenə 3 tane vahid vektor tanıyacağıq. Orada da artıq olacaq 3-cü bir dənə bucağa ihtiyacımız olacak. Onun da səbəbini də deyəcəyik niyə. Çünki necə ki silindrik koordinat sistemlərində biz 2, 3 daha doğrusu ifadə bizə lazım oldu. Vahid vektor lazım oldu. O silindirin bir tərəfini, silindir demək ona, dairəni biz bir tam dövr eləsək, bir kürə əmələ gələcək. O kürəni əmələ gətirmək üçün də başqa fərqli bir bucaq tanımalıyıq. Ona da fi bucağı deyəcəyik. Biraz silindirdə yerlər dəyişəcək bucaqların qalan ama sadə ifadə olacaq. Ya Allah başlayaq Dekart koordinat sistemindən. Üç ölçülü koordinat sisteminden başlamaq istəyirəm. Bu bizim x oxumuz olsun. Bu normal y oxumuz olsun. Veya fərqi yoxdur. Bu da z oxu olsun. Yerlərini dəyişdi yaza bilərik. Bu məsələyə görə dəyişə də bilər. Məsələn, hökmən deyil bura x ola, y ola izləyicilər üçün. Deməli, bu hissəyə z deyim, bura x deyim, burada y deyim. Əgər bu cür koordinat sistemində, yəni bildiyimiz Dekart koordinat sisteminde bir nöqtə tanımaq istəyiriksə, hər hansısa bir nöqtə. O nöqtəni 3 vahid vektorla ifadə edirik. Və yaxud da ki, bir vektordakı dəyişmə varsa, 3 ölçülü fəzada, o vektorda bir dəyişmə varsa, mütləq şəkildə z-də dəyişmə var, y-də dəyişmə var, x-də dəyişmə var. İndi həmin X'deki dəyişmə yönünün pozitif istiqamətini göstərən yön olacaq bizim. Keçən dərs sizin geniş ətraflı izah verdiyiniz hissə hansı ki ona biz deyəcəyik X üstü deyək mi, X vektoru deyək mi, vahid vektordan söhbət gedir. Yani x papaq demək istəyir. Yani ingilislər papaq deyir. Tərcümədə belə deyir. Türkler de Yani öyle deyir. Aslında Türkler şapka deyir. Nedense o bilmiyorum niye öyle deyirler. Bizimkiler vahid vektor veya da ki ort vektor değil. Biz vahid vektorla devam edelim. Olsun bizim z'in müsbət ort istiqamiyeti. yəqin birbirine ort yani perpendiküler oldukları için ortogonal olduğu Ortogonal için oldukları yani için. ben yani ort ve vahid ort vektörler. Evet. İxtiyari bir vektorun, yəni mərkəzdən başlayan ixtiyari bir vektor və yaxud da ki nöqtəni biz ifadə eləyəndə, hər hansısa bir yazı olaraq ifadə formasını göstərmək istəyəndə onu belə göstərəcəyik də. G, X, belə də deyə bilərik.
digər siz yazdığınız formada da deyə bilərik de. Y, Y və Y, Z formasında ifadə edə bilərik. Bunlar vahid vektorlardır. Hansı ki, yenə deyirəm, dəyişmənin müsbət istiqamətini göstərmək üçün bizə lazım olacaq. Yəni, Descartes koordinat sistemində əgər biz bir vektoru tam olaraq tam ifadəsindən yazmaq istəyirsə, onda siz qeyd elədiyiniz kimi hər hansısa A vektoru varsa, o A vektorunu belə yazmalıyıq. A'nın x oxu üzərindəki proyeksiyası hansı yöndə? X yönündə. Üstəgəl, A'nın y oxu üzərində proyeksiyası Y yönündə. Üstəgəl, A'nın Z üzərində proyeksiyası hansı ki, o da Z yönündə olacaq. Mənim bunlar çox xırda yazmıram. Rahat görünmür. Yo, Yəni, əladır, görünüş əla. yaxşıdır. Z yönündə də bu ifadə olacaq. Yəni, bu formada. Və bir də bir ölçülü, iki ölçülü, üç ölçülü. Yəni, bu dəyişmələr yalnız x oxu üzərində, yalnız y oxu üzərində, yalnız z oxu üzərində dəyişəcəksə, əgər bir vektor, hansısa bir x oxu üzərində müəyyən bir dəyişmə varsa, onu biz bir ölçülü formada qeyd eləsək, məsələn, Descartes koordinat sistemində bir ölçülü. Bir ölçülü dəyişmələr, yəni z o x oxu üzərində hər hansısa bir xüsusi bir dx dəyişməsi, yəni diferensial bir x dəyişməsi versək, həmin d l vektoru ki var, uzunluq vektoru, o uzunluq vektorunu 3 cür göstərə bilərik. X-də olan dəyişim, y-də olan dəyişim, z-də olan dəyişim. X-də olan dəyişmə deyəcəm dx ədədi qiyməti dx yönü yx vektoru bu formada. Bir dəqiqə bunu düzəldim. Aha, belə. Y olanda yenə basitcə dy ədədi qiyməti. Yəni vektoru necə tanımlayırıq? Keçən dərs siz dediniz, bir vektor bərabərdir onun ədədi qiyməti və yönü. Yəni sol tərəf vektordursa, sağ tərəf mütləq şəkildə vektor olmalıdır. Ona görə ona bir yön bilgisi, istiqamət bilgisi də əlavə edirəm ona. Bu y üzəri x, yx, yəni y-nin müsbət tərəfi. Y yazanda yenə y, y. Z yazıramsa dz bərabərdir. Dz vurulsun y üzəri iştirik Yani ifadə edir. burada böyle başa düştüm ki müəllim, yani bu x üzerinde değişme eğer y'de baş verirse öyle olacak, z'de baş verirse öyle. Çünkü x'de Bəli. değişme baş verirse yani y z avtomatik zaten sıfırdı yani. Bəli. Sadece Yalnız demek x-də dəyişmə istediğiniz odur olacaq. ki bu değişme sadece x'de olarsa böyle yazılacak, y'de olarsa öyle, z'de olarsa öyle mi? Bəli. İndi burada DL-i də biz yuxarıda göstərdiyimiz sistemi göstərə bilərik. Da bunu təzədən yazmaq istəmirəm. DL vektoru əgər hər üçü birdən dəyişərsə, onda olacaq DX qədər YX istiqamətində, DY qədər YY istiqamətində, DZ qədər DZ istiqamətində. Yəni bu formada dəyişə bilərik. Bu bir ölçülüdür. Məsələn, bir ölçülü dəyişmədə oranı biz xətti inteqral deyirik də, ona bir inteqral, bu adi diferensial ifadədir. Bunun hər tərəfini inteqral etsək, məsələn, x-i tək inteqral etsəm, bu x-də olan yalnız bir uzunluğu təyin edəcəm. Hansı ki, dx qədər nə qədər artım eləmişəmsə, sərhəd qoyub, oradan ora qədər inteqrallayıb, bir uzunluq əldə edəcəm. İndi iki ölçülü əgər dəyişim olacaqsa, məsələn, tutalım ki, x-də və y-də dəyişim var, z-də dəyişim yoxdur. Və yaxud da digər, z-də y-də dəyişim var, x-də dəyişim yoxdur. İki ölçülü ifadə necə göstərə bilərik? İki ölçülü təbii ki sahədən danışa bilərik. Çox kiçik götürdüyümüz sahə elementi DA vektoru olsun məsələn. A dediyim şey burada sahədir. Bu DA vektorunu da yenə də 3 cür göstərə bilərik. İndi burada çəkib göstərəcəm bu şəkil üzərində hansılardır. DA vektorunu elə istəyirsiniz çəkim göstərim sonra deyim hansı hissələrdir. Məsələn, burada bir bunu düz bucaqlı tamamlasaq bu formada baxın dəyişimlərdən istifadə edib bunu düz bucaqlıya tamamlasaq belə və səliqəsiz olur. Aha. Belə bir ifadə götürsək burada hansı ki hər birinin qalınlığı məsələn bu bir tərəfi üfüqi xətt tərəfi bura y üzərində olduğu üçün dy, z üzərində olduğu üçün dz, bir də içəriyə doğru yəni şəkil müstəvisindən bizə doğru kimi bu formada x oxu istiqamətində dəyişim də olsun dx qədər. Biz sadəcə məsələn bir üzə baxsaq, y-ni sabit saxlayırıq. Məsələn, baxın bu hissəni fərqli bir rəngdə edeyim. Bax, iştiriklədiyim, göylə iştiriklədiyim sətx sahəsi ki var. Bu sətx sahəsinə baxanda görərik ki, oradakı vahid vektor nə yönündədir? Y yönündədir.
Y vahid vektoru sabitdir. Dəyişənlər nədir? Əgər bu sabitsə, digərlərini dəyişəcəyik. Dəyişənlər olacaq artıq dz dx. Ona görə ifadəni bir cür belə yaza bilərik. Dz dx hansı yöndə? Y-ni sabit saxlamaq şərtilə. Eyni şərt daxilində digər hissələr də. Məsələn, dx, dy, bu səfər z yönündə. Eyni şey, məsələn, burada yaza bilərik. Dx, dz. Dx, dz. O da olacaq artıq dx, dz-i yazdıq. Dy, dy, dz yazmalıyıq. Dy, dz, y yönündə. Və yaxud da belə. X, X yazıyorum. Hə, bu da oldu sahə elementi. Yəni çox kiçik götürdüyümüz diferensial bir sahə. Hansı ki, bax bura DA. DA, Y. Belə deyək də. Bu istiqamətdəki sahədə dəyişim. İndi bunları da yenə bu diferensial tənlikdir. Bunu artıq iki dənə dəyişən olduğu üçün həm DZ, DX. Bunun hər tərəfini yenə inteqrallayanda 2 qat inteqral gələk ki, yazaq. 2 qat inteqralın biri dz-ə görə, biri dx-ə görə. Sərhədlər də hansı uyğundursa ona uyğun yaza bilərik. Üç ölçülü olsa əlbəttə ki, bunun tamamını götürməliyəm, yəni həcmini götürməliyəm. Üç ölçü. Üç ölçü olanda olacaq db-yə hər hansısa bir həcm elementi. O da olacaq bəsitcə dx, dy, dz. Məsələn, bunun bütün həcm boyunca db yazsam, inteqral etsəm, gələk ki, sağ tərəfdə həcm olduğu üçün 3 inteqral dx, dy, dz ifadəsi yazan. Yenə bunun sərhədlərini qoya bilərik. Məsələn, ola bilər ki, bu x 0-dan a-ya qədər dəyişsin, y 0-dan b-yə qədər dəyişsin, z də 0-dan z-ə qədər dəyişsin. Bu da bəsit bir sadə inteqraldır. X-in dəyişməsi olacaq a, y-dəki dəyişmə vur b, z-dəki dəyişmə z. Bu da A, B, Z, X, Y, Z yazmışdım. Hə, sərhət qoydum da əslində. Sərhət qoyanda A, B, Z eləmirmi? Eləyir. A vur B, vursun Z. Yəni bu A vur B vur Z hər üç istiqamətə dəyişimdir ki, onların hasili bizə burada götürdüyümüz, bax bu çəkdiyim, rəngli edə bilərəm, bu hissənin artıq mənə çox kiçik diferensial həcmini verəcək. Bunu bilməklə ixtiyari künçləri küncə malik olan və yaxud da ki, bir həcm hissəsi, dördbucaq formasını götürdüyümüz tam hissənin həcmini bu formada tənliyə bilərik. Bəli, bunun üzərində çox da dayanmaq istəmirəm. Əlavə eləmək istədiyiniz nəsə varsa, istəyirsinizsə deyin. Keçən dəfə geniş bir formada danışdınız. Yox, yaxşıdır məncə. Digərlərinə keçidi şey eləsək. Silindrik koordinat sistemində də nədir? Silindrik koordinat sistemi də artıq burada necə ki biz tanıyırdıq x, y, z, indi fərqli vahid tanıyacaq. Və yaxud da elə bu koordinat sistemi ilə bir yerdə deyə bilərik. Yenə x-imiz, y-imiz, z-imiz olsun. Bura z, bura x, burada y, məsələn. Silindrik koordinatlarda bizə nə lazımdır? Əslində, silindrik koordinatları deməzdən öncə bir polyar koordinat haqqında danışmaq istəyirdim. Əli. Polyar koordinatda, çünki silindrik koordinat sisteminin bu taban alanı deyil, yəni oturacaq sahəsi təbii ki, bununla ifadə oluna bilər. Məsələn, bura olsun x tutalım deyirəm, burada olsun y kimi bir dəyər olsun. Fəzada hansısa bir nöqtəni, bir p kimi dediyim bir nöqtəni, hökmən deyil, x və y ilə ifadə edək. Belə də ifadə edə bilərik, məsələn. Bura qədər olan uzunluq r və onun üfüq ləmələ gətirdiyi kiçik bucaq. Məsələn, bu r və teta ilə ifadə edə bilərəm. Onda p nöqtəsinin koordinatları x, y-dən əlavə r, teta kimi bir dəyər də yaza bilərəm. Ona. Polyar koordinatlar sistemi bizə nə deyir? İndi r, teta kimi ifadə yazdım və bunu döndərirəm da. Yəni, bunu polyar koordinatlarda bu götürdüyümüz radius vektoru döndərmək lazımdır. Döndərəndə də radius vektorun pozitiv istiqamətini saat əqrəbinin əksi istiqamətində götürürük. Müsbət dönmə yönü. Saat əqrəbinin əksi istiqamətində. Və yenə də bu y-oxu ləmələ gətirdiyi kiçik bucaq, teta, onunla ifadə edə bilərik.
Yenə fəzada hansısa bir nöqtə varsa, hansı istiqamətdə bir nöqtə varsa, burada bir nöqtə götürmüşəmsən. Burada bir nöqtə götürmüşəmsən, onu polyar koordinatlarına belə ifadə edəcəm. Bax, deməli R1, məsələn bu olsun R1, bu da olacaq R2. Artıq bunun üfüqləmələ gətirdiyi bucaq, bax, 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 bu bucaq olacaq. Pozitiv yön qəbul etdiyimiz bu bucaq. Ona da məsələn teta 2 desəm, bu nöqtənin də koordinatı olacaq R2, teta 2 kimi fərqli bir ikinci koordinat olacaq. Bu olacaq polyar koordinat sistemi. Burada R'nin bir de teta'nın limit ala biləcəyi qiymətlər olması var. Hansı hissələri ala bilər. R dediğimiz şey sıfırdan başlayacak, sonsuzluğa doğru olacak. R sıfırdan sonsuz istiqamət. Yəni biz R'ni, məsafəni, nöqtəni, seçdiyimiz koordinat sistemindən nə qədər məsafədə istəsək götürə bilərik. Sıfırdan sonsuza qədər bunu apara bilərik. Yəni R dediğimiz dəyər ola bilər, olacaq sıfırdan sonsuza. Ama teta dediğimiz değer hardan başlayır? Sıfırdan başlayacak. Çünkü vektör eğer burada olsaydı arada bucak sıfır olacaktı. Sıfırdan başlayacak. Pozitif yönde fırladı. Müsbət istiqamette fırladı. Tezde yere bura getirebilirik. Maksimum 2 pi kadar edilecek. Ona göre de teta'nın alabileceği maksimum kıymet sıfırdan başlayıp 2 pi'ye kadar olan hissedir. Sıfırdan 2 pi'ye kadar. Yani bu sərhədləri bilmemizde çok fayda var. Yani bu sərhədlər bilinmesen olsa bu hisselerde bunu yazabilmeyecek. Sıfırdan 2 pi'ye kadar. Bu polar koordinat sistemindedir. İndi çekeceğim bura bir silindir çekeceğim. Bu silindirinde bir tarafı oturacağı fikir verirsinizsə bir silindirden ibarətdir. Çalışıram bunu səliqəli seçim. O da desem aşağıdan. Aha. Burada bir yine silindir qoysaq. Bu formada. Burada tanımalı olduğumuz vektorlar nelerdir? Tanımalı olduğumuz vektor aşağı sen deysem biraz yaxşı çekmedim mi? Ya bence çok istiyorsunuz birinci aşağıdaki çevrende çekin. Ondan sonra xətti endirin. O daha ya da ki yani ne zaman məsləhət deyil. Ha, birinci aşağı vektoru göstereyim. Ha, düz deyirsiniz. Çünkü buradan çekip gösteren de aha. Mesela bir tane vektor tanıyacağız. Hansı ki bayağı burada polyar koordinat sistemi için götürdük. Bir R dediğimiz bir vektor olsun. X, Y düzlemi. X, Y müstavisinde bizim olsun R vektorumuz. Ve onun X oxuyla burada X, Y'nin yerini seviyorum. Burada Y, burada X yazabilirdim. Bunun X oxu ile mələ gətirdiyi bucağa da teta bucağı deyirəm. İndi buradakı ixtiyari bir dəyişənə baxmalıyıq. Silindrik koordinat sistemlərində ümumiyyətlə bizim vahid vektorlarımız nələrdir? Vahid yəni nələrlə, nöqtəni hansı dəyərlərlə göstəririk, ifadə edirik? Bir R, bir teta, bir də Z dediyimiz 3 bu vahid yeni bizim vahid vektorlarımız. Bunlardan istifadə edəcəyik. İndi bunların istiqamətləri maraqlıdır müəllim. İstiqamətləri hansı yöndədir? Məsələn bir silindir götürəcəksə, silindirin yan səthini hesablamaq istəyiriksə, üst səthini, oturacaqlarını hesablamaq istəyiriksə, onların nəzər təyinləyəcəyik. Orada hansı vahid vektordan istifadə edəcəyik? Bunlar da çox maraqlıdır. Məsələn burada bir vektor götürürük. Yenə bu vektoru müəyyən qədər burada onun z-dir. Yəni bu z sıfırdan başlayır, z-ə qədər gəlir. R, teta, z. İndi bu götürdüyümüz R vektoru ki var, bu vektoru müəyyən çox kiçik bir d teta qədər çevirsək. D teta qədər bunu çevirdim. Anda bak bu hissədəki qaraladığım hissənin bucağı nə qədər olacaq? D teta qədər olacaq. Çox kiçik diferensial bir bucaq qədər, çox kiçik bir bucaq qədər çevirdim yuxarıya doğru. R vektoru. Bu R vektorunu yuxarı doğru çevirəndə deməli maraqlı olan nədir? Burada D teta vektoru ki var, teta vektoru ki var, vahid vektoru. Onun yönünü, onun istiqamətini təyin etmək istəyirik. Hansı istiqamətdə döndərdim? Bu istiqamətdə döndərdim. İndi aradakı bucaq, o fikir verin buna D teta vektoru deyək. İndi bu bir vektor nə ilə tanımlanır? İndi ədədi qiyməti həm də onun istiqamətlə təyin edirik. Mən bunu sadəcə belə yaza bilmərəm. D teta vektoru bərabərdir. Sadəcə bir vektor şəklində teta
istiqamətində. Belə qeyd edə bilmərəm. Hansısa bir mütləq dəyər olmalıdır, sonra onun yönü olmalıdır. O mütləq dəyəri də adi həndəsədən bildiyimiz ifadəni yaza bilərik. Aradakı bucaq d teta qədər, bir tərəfi r, o bir tərəf r. Aradakı bucaq və tərəf verilərsə, bu qarşı tərəfdəki dəyişməni həndəsənin əsas anlayışlarından bilirik ki, onu belə yaza bilərik. D teta vektor bərabərdir. Deməli, r vurulsun d, r vurulsun d teta. Yəni aradakı bucaq vurulsun tərəf formasında qeyd edə bilərik. Məncə elə buranı biraz çox yaxşı izah eləmədim. Ona görə x, y-i ayrıca burada göstərmək istəyirəm. Bax, məsələn, r əvvəl buradaydı. X, y müstəvisinə baxıram, amma bu x, bu y. R əvvəlcə buradaydı. Yenə bir çox kiçik teta bucağı qədər bunu döndərdik. Amma bu çox kiçikdir. Sadəcə görüntü yaxşı olsun deyənə bunu qeyd elədim. Məsələn, bura olsun bir d teta qədər bunu döndərdik. D teta qədər döndərəndə... Yəni, çox... Üzülü sevmem. Yani çok küçük olduğu için aslında o çevrenin belə deyim, eğri tarafı sanki üç bucak düz tarafı aldığı için Bəli. Orada artık bucak o... teoreminde yani sinüsünde yani çok küçük kıymetinde bucak özne beraber olduğu için yani öyle de gösterebiliriz siz dediğiniz gibi. Bəli. Yani çok küçük olması onun için önemlidir ki yani biz o çevrenin əyri tərəfinə düz baxa bilək. Çünki düz baxa məsafə bilək, kiçik olanda elə çevrənin özünü də əgər en sonsuzluğa en dediyim tərəfdir, hər hansı bir çox uzaqlığın tərəfidir, en olsun. O eni sonsuzluğa aparanda bu çox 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 kiçiləcək, çox xırda diferensial düz xətlərdən ibarət olacaq deyənə. Ona görə biz buranı belə elə bu formada götürə bilərik. Yəni tetanın dəyişmə istiqaməti hansı yöndədir? Baxılan halda tetanın dəyişmə istiqaməti bu yöndə olacaq. D teta vektor. Məsələn, bu yöndə, bunun dəyişmə yönü, məsələn, bax, bu anda, həmin bu anda tetanın dəyişmə yönü bu istiqamətdir. Olacaq teta istiqaməti. Ədədi qiyməti nə qədərdir? R, D teta qədərdir. Niyə görə? Çünki bayaq da siz qeyd elədiyiniz kimi də, aradakı bucaq və tərəf verilirsə, D tetanın uzunluğunu, mütləq dəyərini, xəttkeşi götürüb ölçsək, çobuqca desəm, aldığımız o hissəki dəyər tərəf vurulsun aradakı bucaq olacaq. Yəni, bura onun mütləq dəyəridir, bu da onun yönünü bizə ifadə edəcək. Deməli, D teta dediyimiz, yəni tetadakı dəyişim vektoru, R, D teta istiqamət də bu. Əsas burada istiqaməti bilməyimizdir. Məsələn, ixtiyari bir nöqtədə bu, əgər vektor bura gəlsəydi, onda onun dəyişməsi fərqli cür olacaqdı. Mərkəzdən bura qədər çəkdi. Tetanın dəyişmə yönü nə istiqamətdə olacaqdı? Tetanın dəyişmə yönü bu istiqamətdə olacaq. Hər nöqtədə sanki dəyişir. Hər nöqtədə bu formada dəyişəcək, yön dəyişəcək. Bu alt hissəyə toxunan qalmaq şərti ilə hər nöqtədə istiqaməti dəyişəcək. Bu tetadakı dəyişmə. İndi R-dəki dəyişmə aydın məsələdir. Məsələn, DR vektoru yazmaq istəyirəmsə, o olacaq ədədi qiyməti DR qədər istiqaməti R istiqamətində. O da mərkəzdən sonsuza qədər, bayaq bunu burada qeyd elədik, mərkəzdən bu istiqamətdə, məsələn, belə göstərə bilərik. O da bura aldığımız dəyər, bu çox kiçik sahə götürdüyüm, kiçik sahə elementi oldu deyənə bax bu hissə. Amma buradakı dəyər R, D, teta olduğu halda elə buradakı dəyər də R, D, teta formasında qala bilər. Yəni, DR qədər bunu irəli apardım, R-ni, mərkəzdən olan R-ni DR qədər irəli apardım, dəyişdim. R, D, teta qədər də bu hissəsi, bu hissəsinə bərabər oldu. Sanki kiçik bir kvadrat aldı da orada. Amma şəkildə əslində onları böyütsək, kvadrat olmayacaq. Bu iki ölçülü sahə oldu. Məsələn, buranın bir sahəsini təyin edə bilərik də, müəllim, doğrudur mu? Bəli. Götürdüyümüz bu hissədə çox kiçik sahə elementi, yəni DA götürdüyümüz hissə nə ola bilər? DR, D, teta, bir də R. R, DR, D, teta formasında bu kiçik götürdüyümüz sahəni də təyin edə bilərik. Əslində buna aid mən silindrik koordinatlardan istifadə edərək sonsuz uzun müstəvil, bərabər yüklənmiş sonsuz uzun müstəvil lövhənin elektrik sahəsinin intensivliyini təyin etmişim. YouTube səhifədə, bu səhifəmdə var. İzləyənlər inşallah ki, bu videodan sonra axtarış hissəsində, orada videolar arasında onu tapa bilər. Onda silindrik koordinatlardan istifadə eləmişik. Əslində, silindrik koordinatlar çox-çox, həddindən çox köməyə çatır, həm də sferik koordinatlarla.
Normalde biz sonsuz uzunluğun müstevini, yani beraber yüklenmiş sonsuz uzunluğun müstevini Descartes kardeşi x, y, z koordinat sistemlerine tayin etsek orada çok karışık alınabilen o integral olur, düzdür ama çok karışık bir integral gelir. Biz r, teta, z ile ifade edip silindirik koordinatları istifade edip de çok rahat bir formada basit bir şekilde meselenin halli ortalığa çıkır. Gauss'tan da yazabiliriz. Yine Gauss'ta da silindirik koordinatlardan istifade olur. Şimdi onu gelecek hisselerde siz etraflı şekilde, geniş şekilde izah edeceksiniz. Yararlanacak biz de inşallah. Ha, silindirik koordinat sistemlerinde bir ölçülü, iki ölçülü ve üç ölçülü hisselere bakalım. Bu hisseleri silmek istiyorum. Test izah edeyim. Baktığımızı sokalım yok. Yok, estağfurullah. Yakışalım. Ha. Bir ölçülü diyende neyi nezere tutacağız? Bir ölçü diyende bir D yazın da buna. Bir ölçülü. Bir ölçülü diyende tutalım ki bir herhangisi bir DL vektörüne söhbət gelir. Bir ölçülü. Bir ölçülünü üç türlü göstereceğim. Çünkü üç koordinatla biz bunu tanıyırız. R, teta, z. R'deki değişme aydın mesele değil. Olacak ne? DR, R yönünde. Teta'daki değişme olacak ki, bildik ki teta tek özü değişmeyecek, bir de karşısına R gelecek. Olacak R, D, teta. Hansı yönde? Teta yönünde. Bunun da niyesini burada dedik. Üç bucaqdan alınan değere göre. Daha sonra bir de Z'deki değişme de o da basit. R kimi sıfırdan sonsuza kadar götürebiliriz biz onu. Aslında Z'i mənfi sonsuzluktan müsbət sonsuzluğa götürebiliriz. Onda olacak D, Z, Z yönünde. Bir ölçülü olanda belə yazacağız. İki ölçülü neyse bakırıqsa, 2D, bu artık bize sahə verecek. En ve uzunluk, yani iki ölçüsü varsa bu mütləq şəkildə bize sahə verməlidir. Sahə verəndə də DA vektoru kimi tanıyacaq bunu. Yine üç ifadə ilə göstərim DA vektoru. Biz burada hansı sahələri təyin edə bilərik? Yine mən bunu... Böyle göstereyim. Biz bu silindiri neyle? Silindirin bir yan səthi var. Mesela burada götürdüğümüz çok küçük bir DA sahəsi olsun. Çok küçük bir DA. Silindirin qabıq hissəsində, silindirin üst hissəsində. Götürdüğümüz çok küçük bir DA sahəsi olsun. Biz o sahəni vektor formasına qeyd etmək üçün bizə bir vahid vektor lazımdır. Hansı yöndədir bu götürdüğümüz? Ona perpendikulyar yön hansı yöndür? Onu təyin etməliyik. Ona perpendikulyar yön bayaq qeyd elədik ki, buradan artıq bəsitsə görünür ki, DR yönüdür. Baxın, mərkəzdən başlayıb sonsuzluğa qədər uzanan bir DR yönü var. Ona deyək, DR demeyək, diferensial R istiqaməti olsun. R-nin yönü bu yöndəyir. Sıfırdan başlayır sonsuzluğa qədər. Onda buradakı iki dəyişim, başqa hansı dəyişimlərdir? Biri Z yönündə dəyişimdir, DZ. Digər yöndə dəyişim artıq x yöndəki dəyişim olsun. O x yöndəki dəyişim də biz bilirik də dr d teta formasındadır. Dr d teta. Yenə burada götürdüyümüz çox kiçik sahə hissəsini 3 cür yaza bilərik. Əgər yan səthini təyin eləmək istəyiriksə, onda olacaq r dr dz hansı yöndə? R yönündə. Məsələn, bunu integral alsaq bizə əslində silindirin yan səthinin sahəsini verməlidir. Gəlin siz onu yoxlayaq. Silindirin yan səthinin sahəsini verirmi? DA bərabərdir. R, DR, DZ. Silindirin hündürlüyünə də bir H deyək. Z-imiz H olsun məsələn bu halda. DZ. Hər tərəfi integrallayıram. Onda olur A bərabərdir. İnteqral, integral. R, DR, DZ. İndi DR hardan hara dəyişsin? DR bu silindirin radiusunu hələ ki sabit qəbul edirəm. Silindirin radiusu olsun sıfırdan böyük R-yə qədər. Z hardan hara qədər dəyişsin? Sıfırdan Z dediyim şey silindirin hündürlüyüdür. Sıfırdan H-a qədər dəyişsin. Onda baxıram. R, DR-nin inteqralı R kvadratı bölü 2. Sərhədləri yerinə qoysaq böyük R-dən sıfıra olacaq böyük R-in kvadratı bölünsün 2. Vur. DZ dediyim şey nədir? Burada neyse DZ deyil. Ben de DT'den biraz unuttum şey dedim. oldu, saçtı diyeceğim. Bu taraf DZ'di, bu taraf DR, DT'de. Ha, sen yazdın. R, DT'de. Ha, sen yazdın.
Aslında buradan görürler. Bir taraf DZ, bir taraf RDT kaldı. RDT. Onu yazmış olan DZ bir de DT. Vesselam, indi güzel. RDT DR DZ. Bunu sabit saxladım. Burada ne de hata elədim? R'nin yönü düz. Bir şeye de baksam malum, yani sahenin vahidi metre kvadrat olmalıydı. Daha biz orada şey alırız. Sadece R alır. Küp alırız. Yo, bundan içi Necə? integral aldım. Bak, ona göre R kvadrat. Bu ödüyür bence. Ha? Yo, mesela DA DT tanımı. saha elementidir. DT olmalıydı orada. R kvadrat bölünsün 2'yi. Bu DT T tanında bayağı sənədlərin qeyd edildi. 0'dan 2 pi'ye kadar. Ben buna bir de baxım da müəllim. Olar mı? Olar, Ben problem de yoktur. burada səhv Olar. eləmədim. R'nin yönü bu yöndə. R istiqaməti. Bir tərəfimiz yuxarıya DZ. Əla. Bu istiqamətimiz R DT. Elə mi? Bura R DT. R DT. Ha, onda R sabit qalacaq şey. R tək özü qalacaq. Olsun Resabit. nə olursa onu da yazaq. Yani çünkü silindirin sathinde R bir çevre olduğu için zaten sabit de o. Hə, Bildiğiniz gibi. sabit Yani qalacaq. en iç çevrenin radyusu. Yalan. Aslında bayaqdan DZ R DT bu ifadəni yazmaq istəyirəm. Fikirləşirəm ki R'nin inteqralını necə alacağım? R'ye göre dəyişən yoxdur orada. R onsuz da sabitdir da çıxacaq. Oldu DZ vur R D teta. Olur bazen böyle bizde de yani fizikte bazen böyle şeyler olur, şaşkınlıklar. Yani en ideal yanaşmada unit analizis deyirler malum. Bəli. Vahidleri tutuşturursunuz. Mesela sol tarafta sahədirsə, Bəli. saf tarafta biz bayağı kub elementi alırdık. Yani metrin kubunu alacaktık. Çünkü R kvadratı vurulsun H olacaktı. H'ın da R idi. vahidi R idi metre. bence. Sağ taraf R kvadratı almadım. Sadece olarak bunları düzgün, dəyişənləri düzgün yazmadım. Eğer bu səhvdən element götürmüşəmsə, onun bir tarafı DZ'de, o bir tarafı RDT'de olur. Yani aslında onu yazmalıyım. İndi DT'de dediğimiz şey 0'dan 2 pi kadar değişecek. DZ dediğimiz şey de 0'dan H'a kadar değişecek. Mesela bu verilmeli ifade. Onu da burada farda düzeltmeliyim de bu. Farda şey Ben. yapmalıyım. Olacak R, D, teta, D, Z hansı yöndə? R yöndə. İndi oldu, süper. Ha. İfadə oldu. R sabitdir. R çıxacaq xaricə. D teta 0'dan 2 pi'ye kadar 2 pi. Bir de DZ 0'dan H'a kadar H. Oldu 2 pi R, bir de vurulsun H. Həqiqətdə də silindirin yan səthinin sahəsi 2 pi R vurulsun H'dır. Yəni bu bizə verdi. Məsələn, əgər üst səthdən bir hər hansı bir element götürmək istəsək. Burada da diqqətlə baxın, burada da xəta eləməyək. Bu üst hissənin, işlədiyim hissənin məsələn sahəsini götürsək nə eləmək istəyərik? Ona vahid, o, həmin hissədəki ona perpendikulyar vahid vektor nədir? O hissəyə perpendikulyar. O hissəyə perpendikulyar artıq Z tərəfidir, düzdürmü? Z hissəsidir. Z qalacaq, onda digərlərinə dəyişmə olacaq. Digərlərindəki dəyişməni də bilirik. Digərlərindəki Z-i sabit saxla, digərlərindəki dəyişmələrin hasilini yaz. Onda olacaq R, DR, DT. R, DR, D, teta. Bu da bizə verməlidir. İştiriklədiyim hissə üst oturacağın, yəni sahəsini verməlidir bizə. Bunu da yenə bir dənə yoxlayaq. A bərabərdir. 2 dənə integral, 2 qat integral R, DR, D, teta. D, teta hardan hara qədər dəyişir? 0-dan 2 pi-yə qədər dəyişəcək. DR hardan hara qədər dəyişəcək? 0-dan R-yə qədər dəyişəcək. R, DR-nin inteqralı, hə indi olacaq, yox. R, DR-nin inteqralı, çünki dəyişən R-yə görədir. R, DR-nin inteqralı olacaq R kvadrat bölünsün 2. Bir də vur, teta 0-dan 2 pi-yə qədər 2 pi. İkilər ixtisar getdi, qaldı pi yerin kvadratı. Bu da yuxarı oturacağın sahəsini, həqiqətdə də bu yuxarı oturacağın sahəsi ilə bu ifadəni tənliyə bilər. Hə. DZ-dəki dəyişmə də yenə Z-i dedik, DR-ni dedik. Bu ikisindən istifadə edib bunu tam hissəsinin iki ölçüsündə tənliyə bilərik. Bir də iki ölçüsündə burada fərqli yazmadığım hansıydı? R, DR, DT hansı yöndə? D, Z yönündə. D-siz.
Z yönündə. Bir de müəllim, həcm əsas məsələ. Üç ölçülü. Üç ölçülü deyəndə əlbəttə ki, ilk ağla gələn şey həmin fiqurun, həmin fəza fiqurunun həcmini tənimləmək olur. Həcmi təyin eləsək 3 ölçülüdə, onda çox kiçik götürdüyümüz dv hissəsi olacaq ki, hansı ki o basit bir formada hər üçünün hasılı olmalıdır. R, dr, d teta, d z formasında olmalıdır. Bunu da inteqral alsaq bizə əslində bu silindirin tamamının həcmini verməlidir. Bu r, dr, d teta, d z nədir? Bir dənə istəyirsiniz ona da baxaq. Məsələn, əlavə bir Olur silindir mu? çəksəm. Bizim bir diğer bir silindirimiz olsun. Es bunu silindir üzerinde yok. Bu karışık olacak. Elbette bir başka koordinat sistemi üzerinde gösterebiliriz de. Bu daha rahat olacak. Olsa silindir koordinat sistemlerinde bunun üzerinde gösterdik. Z, burada X olsun, burada Y'imiz olsun. Mesela biz dedik ki, bir nokta götürürük. Bu noktanın bir R yönünde değişimi var. Önce değişim. R yönünde değişim var. R yönü haradı? Merkezden hemen noktaya kadar olan bu istikamette. Yani merkezden başlamak şartıyla bu istikamet R'nin yönü olacak. Tabii ki buradan başlamak şartıyla. Bura R. Sonra bir teta yönü olacak. Bir de Z yönü olacak. Teta yönün bayağı qeyd elədik. Teta yönü bu istikamette. Bir de bunlar müəllim ortogonal olmalı da perpendikular olmalı değil mi birbirlerine? Yani on unit yani vahid vektörler hamısı Evet. ortogonaldı yani birbirine. Evet. Bu teta yönü olacak. Bu da z yönü tanımlayacak bunu. Burada götürdüğümüz hansı ki her birinde yine z'de dz, teta'da d teta kadar, r'de bir dr kadar ileri yaparsa, bir değişme desə, həmin o hissede anılacak ki həcm var. Söhbət həmin həcmdən gedir indi burada. Bunu biraz çəkməyə çalışacağım. Burada alınacaq şansı ki bir həcm elementi olacaq. Həmin həcm elementi bir tərəfi dv deyək buna. Bir tərəfi olacaq dr qədər, bir tərəfi olacaq rd teta qədər, o bir tərəfi olacaq dz qədər. Ona görə bu üçünün hasili en vur uzunluq, vur hündürlük olacaq artıq bizim o kiçik götürdüyümüz həcm elementi. Həmin həcm elementi də yenə 3 tane dəyişən var. 3 qat inteqral ifadə eləməliyik. R, dr, d teta, dz. R hardan hara kadar değişsin? Məsələn, deyək ki, silindir təyin edirik. R'si hardan hara, sıfırdan R'e kadar. Sıfırdan R'e kadar. Teta hardan hara kadar değişir? Sıfırdan 2 pi'ye kadar. DZ dediğim değer hardan hara kadar değişsin? O alınan silindirin hündürlüğüne ümumi H desem, sıfırdan başlasın H'a kadar. Z, həmin silindirin hündürlüğünü ifadə edəcək. Bərabərdir. R, DR'nin inteqralı R kvadrat bölü 2. İyi değerleri yerine koyanda böyle yerin kvadratı bölü 2. Bu d teta dediğimiz değer 2 pi. Dz dediğimiz şey de h olmalı. O da beraber ikiler ixtisar gelir. Qalır pi r kvadratı vurulsun h. Pi r kvadratı oturacağın sayısı bu da hündürlüğü. Düzgün tam yüksek simetriye malik olan figurlarda onsuz da oturacağın sayısı bu hündürlük həcm verir bize. Hem de siz dediğiniz için müəllim burada h vahidi metrdi, uzunluqdu. R vahidi metrdi, kvadratı metrin kvadratı. Metrlə metrin kvadratı hansı? Yenə metrin kubu. Sağ sol tərəflərin vahid uyğunluqları da ödəyir. P kvadratı vur H da silindirin ümumilikdə həcmi oldu. Heh. İndi buna uyğun bir dənə nümunə məsələ var idi. Ayrı PDF-də saxlamışdım. İstəyirsinizsə onu göstərin. Olur, benim.
Bizə deyir ki, bu şəkil bir nöqtə 2 verilir. Bir dəqiqə bunu yaxşı forma ilə etdirək. Şəkil 1.2-də silindr üçün R bərabərdir 2 metrdir. Bu dəyərlər qeyd olunur. R bərabərdir 2 metr. H hündürlüyümüz bəllidir. Hündürlük H bərabərdir 5 metr. Bu fi bucağı, burada fi deyiblər. Onun o qədər də önəmi yoxdur da müəllim. Adlandırma nədir? Fi, Evet. yəni əsas məqsəd bilinsin ki, o nədir? Sadece riyaziyatçılarla fizikler arasında onlar farklıydı. Yani o bazıları fi'yi götürür, bazıları teta'nı. Yani riyaziyatçılar Bizim fi için götürür, biz bence bu şeye riyazi baktığımız, sorun. mənasına baktığımıza göre o kadar da önemi yoktu aslında. Bəli, önemli değil yani, anlamı götürenden sonra önemli değil. Bucağında 30 derece ile 120 derece arasında qeyd edilirler. Verilenlere göre silindirik koordinat sisteminin kömüyle iştiriklenmiş hissenin yan yüzey alanı, yani yan səthinin sahəsini təyin edilir. Yani bak, bu iştiriklenmiş hissə ki var, bu hissenin sahəsini bizden soruşur. Mən burada göstərə bilməyəcəm onu. Əslində şəkil müstəvisindən bizə doğru gəlir də o həmin sahəyə Yani silindirinin sanki bize bakan tarafını bizə böyle bak bəli. bu hissesi de yani bize Bəli. bakan. Bizə baxan tərəf. Məsələn buradan bir hər hansı çox kiçik bir birinci bunu götürün. Çox kiçik bir DA sahəsi götürün. R yönü olsun. Kobudsa seçəcəm. İndi bilmirəm necə görsənir. R yönü olsun. Bu götürdüyüm çox kiçik DA vektorudur. Çox kiçik saha vektoru. Həmin saha vektoru da bir tərəfi DZ, bir tərəfi isə tetadakı dəyişmə. Yəni R sabitdirsə, Z və tetadakı dəyişmələrə baxmalıyıq. Z-dəki dəyişmə DZ qədər yuxarı. Tetadakı dəyişmə bayaq yönünü qeyd elədik. Yəni bax bunun eni o təkcə D teta kimi gəlmirdi, bir də qarşısında R kimi gəlirdi. Bax burada R D teta olur. Onda basitcə bunun sahəsi DZ vurulsun R D teta olmalıdır. Ümumi sahə isə DA bərabərdir. İnteqral R D teta D Z. İndi sərhədlər maraqlıdır. Sərhədlərimiz teta üçün sərhədlər başda olacaq 30'dan 120'ye. Bunu radianla ifadə eləyək mi müəllim yoxsa? Daha gözəl görüşürüz. Pi bölü 6'dan Ya Allah. pi bölü 6'dan 120 derece vur pi 2 pi bölü 3 mü? 2 pi bölünsün 3 ha 100, pi bölü 3 160'dı 60'dı ikiye vuranda 120 2 pi bölünsün 3 demeli olacak bu teta hardan hara göre değişir bizim götürdüğümüz sahi hissesi hansı ki bize lazım olan sahi hissesi buradan başlayır. Burada sonlanır. Tam bu noktada sonlanır. Onda başladığı hissenin bak bura kadar olan bucağı bu noktanın bucağı pi bölünsün 6. Ha burada var bir şey müəllim. Radyanlar burada var. Pi bölünsün 6. Bir kadar da fırladık buradaki koordinata baksaq. Həmin buradaki koordinat da olacaq nə? 2 pi bölünsün 3. Həmin sıfırdan ora qədər 2 bölünsün. Deməli, burada artıq tetanı biz həmişə sıfırdan 2 piyə qədər bayaqdan qəbul edirdik. İndi o olacaq pi bölünsün 6'dan. Orada artık yani tam sahneyi hesaplayacağımız için el elirdi. Ama burada Hamısı sadece olarak bu bəli. sahne istediğimiz için yani bize lazımdı ki bu bucak yani bu değişim harada. Yani bu değişim Bəli. pi bölü 6 olan Aralığındaki hissesinden 2 sahne pi kadar. bölü 3 hissesinden. Deməli Z-dəki dəyişmə də sıfırdan bunun hündürlüyünü H qədər veriblər. Sıfırdan H-a qədər. Sadəcə də bu inteqralı həll etmək lazımdır. R dediyimiz dəyər sabitdir. Çıxdı inteqral xaricinə. R. Bu teta-dakı dəyişmə o birinci üst qiyməti veririk. 2 pi bölünsün 3. Çıx sonra aşağıki qiymət. Pi bölünsün 6. Vur. DZ-dəki dəyişmə sıfırdan H-a qədər. O da H eləməlidir. 2 pi bölü 3, 120 ile 30'un çıxanda 90, bura pi bölü 2 eləməlidir. İfadə elədi R, pi bölünsün 2, vur, H. Sadəcə dəyərləri yerinə qoymalıyıq. Dəyərləri yerinə qoyanda olacaq R dediyim 2'dir, vur pi bölünsün 2, vur H dediyim 5'dir. 5 pi etdi mi? 5 pi metrin kvadratı. Vahidini de yazar. Səhv etmədim haradasa, pi bölü 2 yox, əla. 5 pi metrin kvadratı formasında olur. Ümid edirəm burada səhv etmədik. Heh.
Sferik koordinatlara çeksek müəllim, ən əsası. Bəli. Sadəcə arxa fon ağ olsun deyə burada yazıram. Sferik koordinatlara nəyə ehtiyac var? Yəni sizin fikrinizi bu barədə almaq istəyirəm. Məncə belə, yəni ilk öncə öz fikrimi deyim, sonra davamını siz gətirsiniz. Məsələn, belə deyək də, modelləmə olaraq təbiətdəki bir çox şeyləri biz kürə formasında modelləyirik. Məsələn, tanımadığımız bir planet və yaxud da ki, günəşin özünü, planetlərin hamısını və yaxud da bir atomu modelləyəndə çox vaxt atom modellərini kürə formasında, nə bilim, bu formada modelləyirik. Əlimizdə bir əgər bir top varsa, onu silindrik koordinatlarla ifadə eləmək o qədər də doğru olmaz məncə. Və yaxud da Descartes koordinat sistemləri ilə ifadə eləmək o qədər doğru olmaz. Ona görə, yəni sırf kürə modeli elmdə daha populyar olduğu üçün bundan çox daha istifadə olunur mənə elə gəlir. Yəni əlavəniz varsa, yəni Yani bir de varsa. böyle bir şey diyeyim. Yani elektrisiti ve magnetizmde, yani elektrik ve magnet sahalarında yani radyasya dedikleri şey çok önemlidir ve bu materyallerin de forması birçok hallarda işte radyasyanın yayılması, simetrik olması falan bu meseleleri eleme için yani praktikada silindir formada yani küre forması daha çok istifade olunur. Ve bu küre formasında da yani sadece bizim bildiğimiz mesela noktada hesaplama falan bu meseleler olmadığı için yani real tatbikte, real hayatta, yani real fiziki tecrübelerde, real enerjilerin alınmasında falan yani prosesler biraz mürekkep olduğu için artık bizim bildiğimiz Descartes koordinat sisteminde işlemek çetindi. Yani Ben. çünkü daha asan yolu var. Yani böyle bir şey diyeyim de yani bir kitap İngilizce'de yazılıp Rusça'da yazılıp eğer ben İngilizce bilirimse onda İngilizce okumak bana daha rahattı. Yani bu koordinat sistemleri de aslında eyni manadır. Sadece müxtəlif dillerde de bildiğiniz necə. Ben Ve bayağı başa bazı düştüm kitap ki ola yani bilər ki hansı maksada uygundursa şeye göre, yani karşılaştığımız probleme göre hansı daha maksada uygundursa, hansı daha basitleştirirse problemi Bəli. halini ondan istifade Böyle. edebilir. Ve bunun içinde elektrik ve magnette de bu formatlar daha çok olduğu için yani klasik mekanikaya veyahut da ki atıram kvant mekanikasına diğer yerlere bakanda aslında bu sferik koordinatlar falan bu kadar önemli değil. Önemli ama bu kadar önemli değil. Ama elektrik ve magnetizm bölmesinde Ben. koordinat değişimleri dehşetli önemlidir. Neye göre? Çünkü mesela atıyorum bir sferanın üzerinde bir elektrik sahasını hesaplayın deseler. Ben. Yani mesela atıyorum bir sfera düşünün, küre düşünün. Ben. Kürenin içi bomboştur. Ben. Üstünü de bir elektrik yüküyle beraber böyle yakalayıblar da elektrik Aynen. yükünü. Aynen mışık beraber. Bu kürenin yarattığı elektrik sahasını hesaplayın. Veyahut da ki bu kürenin potansiyel elektrik potansiyelini hesaplayın. İstənilən nöqtədə, içərisində, üstündə, çölündə, sonsuzluqda falan. Yəni bu tipli belə deyim, real situasiyalar dəhşətli çox olduğu üçün bu bölümdə, fizikanın bu bölümündə yəni o koordinatları çevirmək önəmlidir. Yəni daha rahat da işləmək. Əla, təşəkkür edirəm müəllim. Küləsəl koordinat sistemləri və yaxud da bizim dildə desək sferik koordinat sistemləri. Necə ki silindrik koordinat sistemlərində 3 vahid vektorlardan istifadə elədik. R, Z və teta. Sferik koordinat sistemlərində də 3 vahid vektordan istifadə olunacaq. Orada artıq olacaq bir teta, hansı ki nöqtəyə qədər olan bir uzaqlıq varsa, o uzaqlığın Z oxu ilə əmələ gətirdiyi bucaq. Bir olacaq həmin o Z oxu ilə əmələ gətirən iz düşümü. İz düşümü deyəndə yəni toplananı həmin ifadədə proyeksiyası. Proyeksiyasının bir də bizə lazım olacaq X oxu ilə əmələ gətirdiyi bucaq. Çünki silindiri əgər mən polyar koordinatlar, silindirin oturacağını polyar koordinatlarla ifadə edə bilirəmsə, mənim tetam və R var.
Ancaq həmin bayaq qeyd elədiyim kimi o oturacaq dairə daha o dairəni bir dəfə ətrafında fırladıb sferə almalıyam. Həmin sferanı da tanımaq üçün o üçüncü fırlanma bucağına ehtiyacım olur ki, hansı ki o üçüncü fırlanma bucağı olmalıdır ki, onu da biz tanımalıyıq ki, kürəni ətraflı şəkildə re, teta və fi ilə tam şəkildə ifadə edə bilək. Və yaxud da ki, fəzadakı ixtiyari bir nöqtəni o üç koordinatla ifadə edə bilək. Bir dənə sfera çəkin müəllim ya, mən başlayayım izaha. Deyək ki, bir Descartes koordinat sistemi bunun mərkəzindədir. Mərkəzində oturmuş bir formada olsun. Belə bir bizim sferamız məlumdur. Bu sferanı da bak belə göstərək. Aha. Bu kürədir. Götürdüyümüz, yəni işləyəcəyimiz vahid vektorlar nədir? R yönü, yəni R istiqaməti, indi R nədir? Qeyd edəcəm ulanamsın. Teta istiqaməti və fi istiqaməti kimi burada bu vahid vektorlardan istifadə edəcək. Yenə bunu müəllim, YR, Y teta, Y fi kimi ifadələrlə göstərirlər bəzi kitablarda. İndi bəsitlik olsun deyənə mən sadəcə bununla gedəcəm. R dediyimiz dəyər nədir? R mərkəzdə, yəni başlanğıcın mərkəzdə olmaqla sferanı hüdudlandıran istənilən nöqtəyə çəkilən mərkəzdən olan düz xəttdir. R. Onsuz da zaten radiusun tərifi də buydu. İstənilən nöqtəyə çəkilən. Məsələn, mən deyirəm ki, içərilərdə bir səthə toxunan bir nöqtə olsun. Məsələn, belə. Bak, bu çəkdiyim isə sanki səthə toxunur. Səthdə bir nöqtədir. Mərkəzdən başlayır, ta səthə gəlir. Bura R deyirəm. Bak bu R'nin Z toxu, X toxu və Y toxu. R'nin Z toxu ilə əmələ gətirdiyi bucaq, bak bu bucağa deyəcəm teta bucağı. Bu Z toxu ilə teta bucağı əmələ gətirdiyi üçün biz bilirik ki, yəni aşağı səviyyələrdən orta məktəb səviyyəsində bilirik ki, bir vektor müəyyən bucaq əmələ gətirirsə seçilən koordinat toxuyla onu mütləq toplananlara ayırıb işləyə bilirik. Bunu birinci halda ilə bu formada toplananlara ayırsaq, birinci toplanan olacaq, baxın burada bu məsafə, hansı ki bu məsafə teta'ya birləşik olduğu üçün onda olacaq bura R kosinüs teta. Onda bizim Z toxu üzərindəki nöqtənin Z toxu üzərindəki koordinatı R kos teta ilə ifadə olundu. Və bunun aşağı gətirsək, hardasa buralarda bir yerdə, tam aşağıda buralarda bir yerdə, burada da bir toplananı var. Onun bu toplananı da, ki toplanana biraz vektor demək düz deyil əslində. Bu silim. Bu məsafəsidir. Yəni bak bu proyeksiyasını proyeksiyası. deyək də, yəni Əlavə. X, Y oxunda sətində X, proyeksiyasını Y müstəvisinə düşən proyeksiyası. X, Y müstəvisinə düşən proyeksiyası da. Məsələn burada həmin dəqiqə qeyd edə bilərəm ki, bak, bu məsafə olacaq R, ora kosinus teta olursa, onda olacaq R sinus teta. İndi bu R sinüs teta da bayaq dediyim kimi bunu fırlatmaq üçün bizə lazım olacaq üçüncü bir bucağa ehtiyac var. Fi bucağı tanıyırıq burada. Baxın bu bucağa, yəni R sinüs tetanın X oxu ilə əmələ gətirdiyi bucağa fi bucağı deyirik. İndi bu üçündən istifadə etməklə nöqtənin istənilən nöqtəni biz kürəsəl koordinat sistemində və yaxud da sferik koordinat sistemində tanıya bilərik. Məsələn bunu da proyeksiyalara ayırsaq fərqli bir rənglə göstərim. Məsələn, baxın, Y oxu üzərində buradır. Bax, bu məsafə nə olacaq? R sinüs tetanın bucağa bitişik olmayan tərəfi. Onda olacaq R sinüs teta, bir də əlavədən sinüs fi. Bu bir tərəfi nə olacaq? Bu bir tərəf olacaq R sinüs tetanın bucağa bitişik olan tərəfi. Yəni, kosinüs fi ifadəsi olacaq. O rahat görülsün deyənə mən buradan onları yazın. Məsələn, X dediyimiz dəyər koordinatlar olacaq. X, R sinüs teta kosinüs fi. R sinüs teta kosinüs fi. Y dediğim değer olacak. R sinüs teta sinüs fi. Z dediğim koordinatı da olacak. Basitçe R kosinüs teta formasında olacak. Mesela bu kürenin tənliği ki var. X kvadrat üstelik Y kvadrat üstelik Z kvadrat beraber de R kvadratına. O bu şartı da ödüyor.
R sinüs teta kosinüs fi'nin kvadratı olacaq. R kvadrat sinüs kvadratı kosinüs kvadratı fi. Uyğun olaraq Y'inki olacaq R kvadrat sinüs kvadratı teta sinüs kvadratı fi. Z'de de olacaq R kvadrat kosinüs kvadratı fi. Cəmləyəndə bu ikisindən ortaq vuruq kimi sinüs kvadratı teta çıxacaq mötürəcək ardına. Qalacaq sinüs kvadratı fi, üstəgəl kosinüs kvadratı fi. Bu da enlik gərək 1 olmalıdır. Bu da qaldı sinüs kvadratı teta. R çıxacaq ikisindən Z ilə bu ikisinin cəmindən R kvadratı çıxacaq xaricə. Orada da yenə sinüs kvadratı teta, üstəgəl kosinüs kvadratı teta. Bu da enlik gərək 1. Eyni bucağın sinusları. Qalacaq yenə R kvadratı. Yəni bunu ödəyir. Göründüyü kimi bu kürənin tənliyi də ödəyir. Gələcəkdə müəllim imkan olsa ellips üstündə baxarıq. Yəni əlavədən bir vaxtımız qalsa gələcək ifadələr üçün. Hələ ki bunlarla kifayətlənək. Z bərabərdir R kosinusda. Bu üç koordinatları qeyd elədik. X, Y, Z-imiz. Yəni bu bizim R ilə Descartes koordinat sistemləri arasında əlaqədir. Buradan biz bucağı da tənləyə bilərik hətta. Tetanı tapsaq, keçən dəfə siz yazdığınız kimi ya yaza bilərik arc kosinus Z bölünsün R. Ya da yaza bilərdik kosinüsləri mənfi 1 kimi Z bölünsün R formasında da bunu qeyd edə bilərik. Hə, belə. Keçək əsas məsələyə. Yəni burada bir ölçülü nəyə lazımdır? İki ölçülü nəyə lazımdır? Üç ölçülü nəyə lazımdır? Bir ölçülü aydın məsələdir. Yəni birində baş verən dəyişməyə baxacağıq. İki ölçülü biri sabit qalmaqla digər ikisində baş verən dəyişmə. O biri sabit qalmaqla digər ikisində baş verən dəyişmə də bizə hansı səni verəcək? Təbii ki, iki ölçülü sahədir. Amma məsələn, R sabit qaldısa, teta və fi yönündə dəyişmələr varsa, o bizə hansı sahəni verəcək? Biz onunla nəyi hesablamaq olacağıq, onu biləcəyik. Sonra əgər teta yönündə sabit, teta yönü sabitsə, R və fi yönündəki dəyişmələr bizə hansı hissələri verəcək? İndi onları bir-bir çalışacağım ki, ətraflı və sadə dildə izah eləyəm. Sizin də dəstəyinizlə inşallah. Hə, burada əsas məsələ nədir? Məsələn, R-nin, tetanın və fi-nin ilk öncə istiqamətlərini təyin eləmək. Çünki sahəni təyin eləyəndə, sahə vektorunu təyin eləyəndə o mütləq şəkildə bizə lazım olacaq. R, teta, fi-nin istiqamətləri. R-nin istiqaməti aydın məsələdir. Elə bu şəkil üzərində göstərirəm. R-nin istiqaməti mərkəzdən sonsuzluğa doğru. Mərkəzdən bax bu formada sonsuzluğa doğru gedəcək. Biraz böyük göstərirəm ki, şəkildə daha rahat düşsün. Görüntü daha rahat düşsün. Bu oldu bizim R-nin yönü. Əla. Bunda bir problemimiz yoxdur. R yönü. Yəni mərkəzdən başlayan R-nin doğru istiqamətində gedən bir vahid vektor. R yönü. Bəs yaxşı, teta yönü nədir? Fi yönü nədir? Teta yönü teta hardan başlayır? Z oxu ilə əmələ gətirdiyi bucaqdır. Bunu mən müəyyən qədər döndərdim də. Bax, buradan döndərdim onu. Doğrudur mu? Bax, belə döndərdim. Ta ki bu gəldi belə, getdi burada birləşdi bunu. Teta sıfırdan başladı. Müəyyən teta bucağı qədər. Sanki belə deyək də sağ dəqrəvi istiqamətində elə müəllim sağ dəqrəvi istiqamətində dönməyə çalışır. Və nöqtədən nöqtəyə onun istiqaməti də dəyişir. Nöqtədən nöqtəyə istiqamət dəyişirsə, hazır ki bu vəziyyətində istiqaməti o R-yə perpendikulyar, həmçinin də dönmə yönünə perpendikulyar. Yəni bax bu istiqamətdə yönü olmalıdır. Tetanın istiqaməti. Bir de fi'nin istiqaməti. Fi hardan başlayır? X oxu üzerinde sıfırdan başlayır. Pozitif yönde 2 pi kadar fırlanacak. Onu da göründüğü kimi fi sıfırdan başlayıp 2 pi kadar fırlananda fi'nin de noktadan noktaya yönü değişecek. Fi'nin de noktadan noktaya yönü değişecek ama hazır ki bu vəziyyətdə onun yönü ne istiqamətdə olacak? Diğer üçüne orta perpendikulyar olmalıdır. Diğer üçüne perpendikulyar. Hardasa bunu belə bir formada gösterebilirim. Eğer səhv çəkmədimsə. Bunlar perpendikular olmaq şərti ilə. Bu da oldu fi'nin istiqaməti. İndi bunlardakı dəyişmələri nəzər göstərə bilərik? Çox kiçik dəyişmələr. Yəni R yönündə çox kiçik dəyişmə. R yönündə çox kiçik dəyişməni müəllim, mən belə göstərə bilərəm də. R-dəki çox kiçik dəyişmə, məsələn DR vektoru dediyimiz nə ola bilər? DR ədədi qiyməti bir də vur R yönündə. Eləmi? Bundan kifayətlənir məncə R yönü. Sonra teta yönü dediğimiz değer nedir? Burada tetanı seçip göstermek istiyorum. Əlavə olarak. Məsələn, teta evvel bu formadaydı. Tam perpendikulyar. Yani daha doğrusu radius götürdüğümüz o radius vektor evvel tam z oxu üzerindeydi. Sonra müəyyən teta bucağı kadar onu aşağı çektik.
Müəyyən teta bucağı qədər bura gətirdik. Bu aradakı bucağımız olsun. Çox kiçik d teta qədər bunu dəyişməli oldu. Yəni əslində bunu burada da göstərə bilərəm. Fiziki mənası nədir? Buradan, daha doğrusu həndəsi mənasıdır. Buradan bura qədər gətirmək deməkdir. Yəni oranı rəngliyi bu hissə deməkdir. Doğrudur müəllim? Tetadakı dəyişmə. Çox kiçik d teta qədər dəyişmə. Yəni d teta dediyim buradır. Bu hissədir ki, bura d teta. Daha aydın olsun deyə mən burada göstərəcəm onu. Əvvəlcə r buradaydı. Sonra r d teta qədər döndü bu yöndə. Yəni bu d teta diferensial dönmədi deyənə bayaq siz də izah verdiniz ona. Diferensial dönmədə artıq qarşı tərəf əyilməni biz görmürük. Sadəcə bir düz xətt şəklində görürük bu formanı. Ona görə də bax burada teta yönü aşağı istiqamətdə oldu. Digərlərinə perpendikulyar aşağı yöndə oldu. Məsələn buranın da bunu bildiyi artıq d teta vektoru. Vektordur bu. D teta vektoru. Əla. Bəs bunu yazanda d teta vektorunu yazanda bəsitcə elə belə yazacağıq. Teta yönündə. Amma bu nədədir qiyməti nədir? Ədədi qiyməti də bayaq silindrik koordinatlardakı kimi. Aradakı bucaq və bir tərəf, iki tərəf aradakı bucaq verilirsə, üçüncü tərəfi yəni həndəsənin əsas anlaşılandan biri yönü R vurulsun D teta şəklində ifadə edə bilirik. R vurulsun D teta. Deməli, göründüyü kimi teta'dakı dəyişmə oldu R D teta teta yönündə. Səhv eləmədim. Bir dəqiqə baxın. Teta yönündə dəyişdi. Yox məncə. Əla. Bu hissəsi də düz. İndi qaldı fi'dəki dəyişməyə baxmaq. Fi'də dəyişmənin burada yəni həndəsi mənasını göstərmək istəyirəm. Fi, məsələn, indiyənə qədər bura fi bucağı mənə gətirdi R ilə. İndi mən bunu bir azca döndərdim bura. Bir az döndərdim bura. Məsələn, onu da göy rənglə rəngləyim. Hansı hissədən söhbət gedir? Baxın, baba, bu hissədən söhbət gedir. Təzə izləyənlər daha rahat görsün deyənə oranı göy rənglə rənglədim. Bax, bura fi idisə, bu nə qədər döndü? D fi qədər dönməli oldu. Çox kiçik bir diferensial bucaq qədər D fi qədər dönsün. Həmin D fi qədər dönəndə, amma bir dənə burada maraqlı bir şey var müəllim, onu da demək istəyirəm. Tutalım ki, bu olsun bir hissəsi. Bu da döndüyü bucaq. Bu səfər fi'nin yönünü təyin etmək istəyirik də, doğrudur mu? Fi'nin yönünü təyin, onu da belə yazmaq da belə yazalım. Əvvəlcə belə idi. Sonra müəyyən bir bucaq qədər dönmüş oldu. Belə olsa daha yaxşı olacaq. Nə qədər bucaqla döndü? Bu qara hissələdiyim D fi qədər dönmüş olsun. Amma burada D teta qədər dönəndə nə dönürdü? R-nin özü döndü. Doğru mu? R-nin özü döndü deyil. Amma burada dönən R-nin özü deyil. Axı R-nin x, y müstəvisindəki proyeksiyası dönür. Yəni R sinüs teta dönür. Onda bu üst bucağın bu tərəfi olmalıdır R sinüs teta. Burada R sinüs teta. Bu hissələr kritik hissələrdir. Hansı ki tetanın yönünü təyin etmək. Onda olacaq dəyişmə. Biz bilirik ki, bir vektordakı dəyişmə, yəni orta məktəb səviyyəsindən vektorial fərq iki vektor eyni nöqtədən başlamalıdır. İlk dərsdə siz onu geniş izahını verdiniz. Onların sonlarını birləşdirən vektor bu vektor olan vektorial fərqidir. Çətinliyi olan ilk videoya mütləq şəkildə baxacaq. Bu yöndə hansı ki bu qəbul etdiyimiz yön tetanın müsbət istiqamətdə qəbul etdiyimiz yönüdür. Buna da deyirəm d fi vektoru. Həmin d fi vektoru biz təyin etmək istəsək d fi vektorunu yazmaq istəsək onun ədədi qiymətini yazmalıyam. Bir də fi yönü yazmalıyam. Burada onun ədədi qiyməti nə olacaq? Aradakı bucaq və tərəf verilibsə, yuxarıda qeyd etdiyimiz kimi necə bunu r d teta yazdıq? Eyni ilə bunda r sinüs teta vur d fi formasını yazmalıyam. R sinüs teta d fi. Bunda buranı hələ silib. R sinüs teta D fi İnşallah ki xəta etməyim buralarda. Hansı yöndə? Fi yönündə. Fi'nin yönünü də bildik. Əslində buradan da görünür, müəllim. R-R-ni yazdım. Tetanın yönü bu istiqamətdə. D fi qədər irəli apardım. Fi'nin yönü göstərdiyim şəkildə qırmızı ilə göstərdiyim bax bu yön. R-nin də yönü yəni bildiyimiz sıfırdan sonsuzluğa qədər gedən yön.
Bunları da bildik. Bunları biləndən sonra artık biz bunlar bir ölçülü dəyərlərdir da. Bir ölçülü, yəni R-dəki dəyişim, T-dəki dəyişim və F-dəki dəyişimlərdir. Bunlar 1D yazıram buna. 1D formasında. Aşağı sən silin də onu müəllim. Yəni bunlar da bizə Bəli. bunları sadəcə yəni tam dəqiq orada göstərməkdənsə aşağıda göstərmək daha yaxşı olar deyənə. Dedim elə belə göstərməyimiz daha yaxşı olar. Hə, iki ölçülü olan da maraqlıdır. İki ölçülü olan da çünki bizə hansı sahəni verir, onları bilməliyik. İki ölçülülər, əslində burada sizə göstərmədim, fiilin yönünü göstərmədim. Fiilin yönü bu yöndə. Aha. İki ölçülü olan da artıq 2D yazın buna. 2D ölçüsü. Məsələn, DA ola bilər, DA vektoru. 3 cür ola bilər. Birincisi ola bilər, R-ni sabit saxla, digər ikisini dəyiş. Məsələn, R-ni sabit saxla, digər ikisini dəyiş deyəndə nə yazacağım? R-ni sabit saxladı. Biraz deyirsən, uzanlıq olacaq. Biraz burada yazayım. R yönünü sabit saxla. Digər ikisindəkini dəyiş. Digər ikisi nədir? Teta və fini dəyiş. Teta-dakı dəyişməni mən bilirəm. R, D, teta. Fi-dəki dəyişmə R, sinüs teta, D, fi. Onda bu ikisinin hasili qədər olmalıdır. DA dəyişməsi. R-ni sabit saxlasa. Onda olacaq R vur R. R-nin kvadratı. R-nin kvadratı. R'nin kvadratı sinüs teta d teta d fi. Düz yazdıq müəllim. R sabit qaldı. Digər ikisi gəldi oraya. Əla. Məsələn bu sahə bizə nəyi verəcək? D yönüdə. İndi onları sol tərəfi silib deyəcəm. Sonra başqa sahə hansı sahə elementi ola bilər? Məsələn nə sabit qalsa tutalım tetanı sabit saxlayaq. Teta yönündə teta sabit qalsın. Teta sabit isə R-dəki dəyişim və F-dəki dəyişim mənə müəyyən bir sahə dilimi verməlidir. R-dəki dəyişim DR şəklində gəlir. F-dəki dəyişim R sinüs teta D formasına gəlir. Onda bu ikisinin hasılı olacaq R DR sinüs teta D F. Bu da ümid edirəm düz oldu. Buradan yazaq. Teta yönündə. Daha sonra üçüncüsü nə ola bilər? Üçüncüsü artıq ikisini sabit saxlasa, fiini sabit saxlayır. Fiini sabit saxla, digər ikisini dəyiş. Fiini, bax bu dəyər, bu yazdığım fi, re, sinüs, teta, d, fi yönündə. Bunu sabit saxla, digər ikisini dəyiş. O daha basit. D, re, d, tetanın hasili. Onda olacaq re, d, re, d, teta. Elə mi? Re, d, re, d, teta. Hansı yöndə nəyi sabit saxladımsa o yön. Yəni fi yönü. İndi müəllim, maraqlıdır bunlar. Birincisi hansı sahəni verir? İkincisi hansı sahəni verir? Üçüncüsü hansı sahəni verir? Yəni mənə müəyyən dərsdə müəyyən bir məsələdə müəyyən bir problem çıxacaq ki, filan sahəni təyin elə. Mən bunların hansından istifadə edəcəm? Bu yazdığımız diferensial sahə elementləri ni cəmləsək, yəni cəmləsək, kobudca desək, inteqrallasaq bizə hansı hissənin sahəsini verəcək? İndi sol tərəfi silmək istəyirəm. Ya da bunu yenidən yazaram. Elə buranı ümumi silim. Məsələn birinci. Birinci yazdığımız ifadə ki var idi. Bu DA sahəsi bizə nəyi verir? Hansı ki o belə ifadə elədikdə. Məsələn R-ni sabit saxladım. Digər ikisini dəyişdim. Digər ikisini dəyişəndə səhv yadımda qalmadısa R kvadrat sinüs teta D teta D fi formasında oldu. Elə mi? Sahə belə oldu. Bu sahə bizə nəyi verir? Buna bir vektor eləyib yön göstərim. R yönündə. Bu sahə bizə nəyi verəcək? Əgər əlimizdə bir kürə varsa, məsələn, olsun belə bir kürə, bu formada belə bir kürə varsa, ki onu da koordinat sistemlərindən göstərək. Bura Z-imiz olsun, bura X-imiz olsun, bura Y oxumuz olsun. Bu kürələri 3 tane kürə seçeceğim. Bu kürələri sırf hansı hissələrdə istifadə olunur, onları göstermek için seçirəm. Görün burada necə görürsünüz? Əla. Hə. İndi R-nin yönünü sabit saxlamaq. R-nin yönünü sabit saxlamaq. Yəni elə bir sahə elementi götürməliyik ki, o da R sabit qalsın. Yəni R həmin götürdüyümüz sahə elementinə perpendikulyar geçsin.
Onda əlbəttə ki, bu kürənin səthinin sahəsi olmalıdır. Kürənin səthinin sahəsində, məsələn, bax, bu formada, səliqəli yazalım. Kürənin səthinin sahəsindən belə bir dilim götürsək, bu formada bir dilim götürsək, çox kiçik bir DA hissəsi götürsəm, DA hissəsi götürsəm, DA vektoru. Vektor deyirəm, sonra yön də göstərməliyəm. Yön göstərmək üçün nə qeyd eləyəcəm? Mərkəzdən gələn, işte ona perpendikülər mərkəzdən gələn bir yöndür. Mərkəzdən gələn yönə də bayaq nə yön dedik? R yönü dedik. Mənim bax bundan imeyini bax bu hissədən qaosda və yaxud da ki sferik koordinatları elektrik sahəsini tapmağa tətbiq eləməkdə çox-çox geniş istifadə olunur. Bayaq siz qeyd eləmişdiniz. Tekrar. Burada götürdüyüm çox kiçik hissə nədir? R sabit qalırsa, onda bunun bir tərəfi nə olmalıdır, o bir tərəfi nə olmalıdır? Bir tərəfi olmalıdır, baxın onun bu tərəfi. Bu tərəf olmalıdır, R sabit isə, tutalım ki, D, yox, bu R sabit daxil, D deyə bilmərəm. Devre bu hissedin R d teta olacaq, R d teta. diyecektim. Bir tərəfi olacaq R, D, teta. O bir tərəfi olmalıdır. R, sinüs teta, D, Defi. fi. Onda o hasil bunun yuxarıdakı ifadəni bizə verir. Ona perpendikülər olan yerini götürür. Məsələn, bu kiçik-kiçik hissələri cəmləsək, tamam kürənin tam səthinin sahəsini verməlidir. Yəni tam səthin sahəsi deyəndə ki, yəni kürənin səthinin sahəsini bizə verməlidir. Gəlin bir dənə bunu inteqrallayaq. Görək kürənin səthinin sahəsini verilmir. Üç neçə dəyişən var burada? D, f, d, teta. İki dəyişən var. Onda iki qat inteqral olmalıdır. Oldu r kvadrat. R kvadrat. Sinus teta. D, teta. D, fi. R yönündə. Yön hələ ki bizə maraqlı deyil. Ədədi qiymətlərini işləyək. Sahə mütləq bir dəyər alaq da. R kvadratı sabit qəbul edəcəm də müəllim. R-də bir dəyişim yoxdur. R kvadratı sabit. Bu R kvadrat, böyük R kvadrat kimi çıxsın integral xaricinə. Bu kürənin radiusu. Sinüs teta d-teta'nın integralı nədir? Sinüs teta d-teta'nın integralı. İnteqral sinüs teta d-teta mənfi kosinüs teta olur. Mənfi kosinüs teta sərhədlərimiz hardan hara, teta hardan haraya qədər dəyişir? Tam mən kürənin səthini qəbul etmək istəyirəmsə, teta dəyişəcək. Sıfırdan həm sərhədləri burada qeyd eləmədim, elə burada deyil. Tetanın sərhədi hardan hara gedərdi? Sıfırdan pi-yə qədər. Burada da əslində müəyyən bir kritik dəyər var idi. Bilmirəm bu əlindəki A4 kağızı görsənəcək yoxsa yox. Onu mən göstərmək istəyirdim. Əgər teta bucağını niyə sıfırdan pi-yə qədər götürürük? Onu demək istəyirəm. Əgər sıfırdan pi-yə qədər, mənim bu görsənir mi əlindəki kağız? Yok, arka fon var diye Yani, görsem. təəssüf. Yok, yani problem yoktu. Onda elə bir başa deyirəm. Küresel Tetanın deməli aldığı dəyərlər sıfırdan pi-yə qədər. Fi-nin ala biləcəyi dəyərlər sıfırdan 2 pi-yə qədər. Çünki fi dediyimiz şey bax bu ekvatorial səthi tam əhatə eləyir. Ekvatorial səth nədir bu? Elə bir ki üfüqü bunu kəssək həmin o kəsik hissələri. Yani böyle bir şey düşünsey müəllim, yani dediğiniz gibi de teta z oynan bu bizim radyusun değiştiği şeydir de bildiniz mi? Yani onu müsbet z, yani z oku üzerinden, yani müsbet z'den tam menfi z'ye çevirende pi alınacak da, Bir kadar yani alınacak. bu Evet. teta bucağı pi kadar değişir. Fi Ama dediğimiz değer ama fay sıfırdan iki bucağı, yani periyot bu aramalı. fi ise yani x uğru x y müstavisinde olduğu için, Evet. yani tam müstavini götürende yani 2 pi'di, yani Sıfırdan iki sıfırdan periyot 2 gideceğiz. diye. Evet. Evet. O da belə olacaq. Deyil. O da biz hansı sahəni götürməyə çalışırıq, hansı sahəni tapmağa çalışacağıq bundan. İndi onu hələ ki bu deyil. Bu deyil. Biz səthdəki sahəni, yəni səthdəki kiçik-kiçik DA sahələrini cəmləyib ümumi sahəni tapmağa çalışırıq. Hə, bunun da inteqralı mənfi kosinüs teta elədir. Sərhədlər yerinə qoyanda mən burada yazıram onu tez silib ora birbaşa nəticəni yazacağam. Mənfi kosinüs teta sərhədlərimiz oldu sıfırdan pi-yə. Məsələn, yuxarıki qiyməti qoyanda oldu mənfi kosinus pi. Çıx aşağıki qiyməti qoyanda çıx da onu müsbət elədi. Kosinus sıfırda. Kosinus sıfırda bir.
Kosinus sıfırda bir. Yok. Kosinus Sıfır. 180'den mənfi bir. Mənfi birden bir cəmləndə iki elədi, elə mi? Bu dəyər mənə ikini verəcək. Bax, sinus teta, d teta mənə ikini verəcək. Onda iki hasili gəldi qabağa. Bir də d fi var. D fi'nin integralı fi hardan hara qədər dəyişir? Sıfırdan 2 pi'ye, siz qeyd etdiyiniz kimi. X, y müstəvisini tam əhatə edildiğine sıfırdan 2 pi'ye. Sıfır, o da olacaq elə birbaşa 2 pi şəklində gələcək qarşıya. O da 2 qabaqda var, o elədi 4 pi r kvadrat. Həqiqətən də sferanın səthinin sahəsi 4 pi r kvadrat şəklində oldu. Məsələn, bu artıq bundan istifadə. Yəni birinci yazdığımız ki, r kvadratı sinüs teta, d teta, d fi. Bu nədir? Səthdə götürdüyümüz, yəni r yönündə səthdə götürdüyümüz kiçik-kiçik hissələrə, sahə elementlərinə, perpendikulyar yöndə onları cəmləsək, bizə nəyi verəcək? Tam kürənin, sferanın səthinin sahəsini vermiş olacaq. İkinci hansıdır? Bunu silirəm. Bunu göstərmək üçün yazırdım. Bu artıq bəllidir. Bütün buranı əhatə edəcək. 2 deyək buna. İkinci olsun, məsələn, tetanı sabit saxlayıb ifadə yazmışdıq. Tetanı sabit saxlayıb ifadə yazanda səhv yanında qalmadısa, tetanı sabit saxla, oldu R sinüs teta D fi bir də D R. DR mi olmalı D R hansı yöndə? Teta yönündə. da? Bir dəqiqə bir dənə də baxın. R sinüs fi d teta d fi. R sinüs fi d fi bu fi'deki dəyişmə. Dr R'deki dəyişmə. Sonra ha, düz buradan nəticə əldə edəcəyik inşallah. İndi buna da yenə bir dənə çevrə çəksək. Çevrə dediyimiz yəni kürə çəksək, daha doğrusu dəqiq desək. Bunu koordinat oxlarıyla ifadə eləyək. Yəni işin ən lazımlı olan hissələridir ki, yəni bu bizə nəyi verir, bu bizə nəyi verir, o ifadə bizə nəyi verəcək. Məsələn, burada da göstərir ki, tetanın yönü. Tetanın yönü nədir? Məsələn, biz bu sahəni tapmaq istəyiriksə, kəsdik, bu hissəni tapmaq istəyirik. Bax, bu iştirklədiyim sahəni tapmaq istəyirik. Məsələn, bunu buradan da götürə bilərdik də, müəllim, düzdürmü? Belə də götürə bilərdik. Yəni burada sahəni də tapmalı. Yəni üfüqi istiqamətdə bunu kəssək. Üfüqi istiqamətdə bunu kəssək. Həmin dilimlərə perpendikulyar olan yön nədir? Həmin dilimlərə perpendikulyar olan. O perpendikulyar olan yön, məsələn, tam bu nöqtədə bir sahə elementi götürürəm. Onu hansı rənglə götürürəm? Məsələn, göy rəngi. Məsələn, bax burada o burada bir DA sahəsi götürsəm. Ştrixləyirəm buranı. Bu, yaxşı görünür mü mənim orada? Yoxsa rəngi dəyişim? Bəli, yaxşı. Hə. Burada Yaxşı, bir yaxşı. DA sahəsi götürsəm, DA sahəsi, DA vektoru götürdüm. Onun yönü, yəni buradakı ona perpendikular olan yön teta yönü olmuş olacaq. Niyə? Çünki fikir verin, bu mişkanın işarəsi görünür də inşallah ki. Bəli. Hə, ruska şəklində. Tam buradan başladı. Teta aşağı elə elə gəlir. Gəlir, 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 gəlir. Tam bu nöqtədə səthə perpendikulyar yöndə olur. Aşağı istiqamətdə. Ümid edirəm aydın olur. Üç ölçülünü, iki ölçülü müstəvidə göstərmək biraz çətin deyil. Məsələn, bu yöndə olacaq. Tetanın yönü. Bu da olacaq teta istiqaməti. Tetanın müsbət istiqamətdə aşağıda olur. Burada aldığımız hansı ki, çox kiçik bir sahə vektoru var. Onun yönü də aşağı istiqamətdə. İndi mən onları cəmləsəm, mənə nəyi verəcək? Mən onları cəmləsəm, indi müəyyən sərhəd daxillərində. Ya bu mərkəzdəki hissəni verəcək, ya buranı, yəni ekvatorial kəsiyi verəcək bizə. Ekvatorial en kəsiyi verəcək. O sahəni verəcək. İstəyirsiniz, gəlin bir dənə yoxlayaq. Tam ekvator üçün götürəndə o R-ni, tetanı hardan hara qədər gətirməliyəm, müəllim? Sıfırdan pi bölü 2-yə qədər gətirməliyəm. Elə, onda bunu integrallayanda belə olacaq da. İnteqral, integral, sizə qədər R sinüs teta D fi DR. Elə mi? İndi burada sərhədlər hardan hara? D fi tam buranı təyin eləmək istəyirəmsə, məncə sıfırdan 2 piyə qədər bu gedəcək. Sıfırdan 2 piyə qədər. Buranı tam sahəni. DR dediyimiz hissə DR.
Hardan hara gedərdi? Sıfırdan elə qədər. Bu dəqiq bizə verəcəkmi bu ifadə? Yəni böyle bir ehtimal verəcək. R kvadrat 2 P R kvadrat. Bəli. Bərabərdir. Bu sinüs Yok teta Ali, bence bu biz sin teta sabit olduğu için yani orada sadece bir tetamız var. Yani teta değişmiyor. Bizde değişen onda olan biz bunu nasıl bu xətalı fi yazdıq? bucağı. Yok, burada mesela integralın limitini biz fi'nin limitini yazmalıyız yoksa. Yo, burada iki tane değişen var da. D, fi, D, R. Fi'nin limiti sıfırdan çıkıya kadar. R'ninki de sıfırdan R'ye kadar. Doğru değil mi? Bəli, Ha. bəli. Ben demek istediğim o tetanın kıymeti otomatik. Tamam, düz. Ha, başa düşdüm. İndi sinüs teta dediğim, sinüs teta dediğimiz onsuz da teta burada bu Bir sinüs bölü ikidir yani, onu demek istedim. bak buradan başlayacak tam bura gelene kadar 90 derece dönmüş olacak. Tam 90 derece. Sinüs 90'da 1 bunun değeri getdi 1'e. R DR'nin integralı R kvadrat bölünsün 2. DF de 2. İkilər ixtisar getdi, qaldı Pi kvadratı. Həqiqətən də o Pi kvadratı götürdüyümüz, bax, bu ekvatorial səthin sahəsidir. Ödəyir də müəllim. Gözəl də işləyir. Bəli. Üçüncüsü nədir? Üçüncüsü yazdığımız ifadə o hansı hissəni, hansı sahəni götürmək. Birincisi səthdəki götürdüyümüz hissələrdir. İkincisi bu ekvator boyunca en kəsiyində götürdüyümüz hissələri cəmləyəndə ekvatorial səthi aldıq. Çünki ekvatorial səth deyirəm, yəni yer də bir kürə formasındadır. Yəni söhbət o kəsikdən gedir də. Yəqin ki qulaq asanlar aydın olacaq. Üçüncüsü artıq olacaq. Yenə üçüncü üçün bir dənə kürə çəkək. Əvvəlcə şey yazaq. Sahə elementi. Üçüncü üçün DA vektoru bərabərdir. Bu səfər nə sabit qalacaq müəllim? Tetanı sabit saxladıq. Fi sabit qalmalıdır. Doğrudur mu? Birincidə sabit qaldı. R sət ikinci də sabit qaldı teta üçüncü də fi. Bəli. Fi sabit qalmalı. Fi sabit qalanda dəyişəcək teta ilə R dəyişəcək. Teta ilə R dəyişəndə olacaq R-dəki dəyişmə DR teta-dakı dəyişmə R D teta R D teta hansı yöndə? Fi yönündə. Ümid edirəm bunu səhv yazmam. Yok, ben de düz. Ha, indi bu kürədir. Yenə kürənin X, Y, Z-i. Planşetlə işləsəydim daha səliqəli işləyəcəkdim. Əslində əvvəlcədən siz düz demişdiniz. Yok, yaxşı da benim yani normal değil. Bura Z, bura X, bura Y olsun. İndi fi'nin yönü hansı yönüydü? Fi'nin yönü her daim o en kəsik ki çevre çəkmişdi. Ona her dəfəsində həmin o çevreye toxunan yöndə olurdu və her dəfəsində həmin o fi'nin yönü dəyişir. İndi mən əyərlərim belə bir kəsik götürmək istəyirəmsə, məsələn mən çevreni buradan kəsim. Tam elə bir kürədir, tam qarşımdadır, onu düzünə kəsirəm. Düz bir formadır. Da biri var yanından kəsirəm belə. Bir də var düzünə düz kəsirəm. Düz kəsəndə görüm səliqəli çəkə biləcəmmi? Belə bir ifadə alınmalıdır. Belə bir kəsik olmalıdır. Bu içəridədir, qarşı tərəfdə. Düz çəkdim görəsən. Yəni bak Üst bak bak üçtür düz. kesemedi. Bəli. Bu hissəni hesaplayanda fiini götürəcəyik. Doğrudur mu? Yəni bak bu hissəni buradan kəsdik. Kəsdiyimiz hissə burada bak bu hissəyə perpendikulyar olan bizə fiini verməlidir. Bunu da dəyərməliyəm. Bunu da integralının nəticəsi əslində pi r kvadrat etməli deyilmi? Şey üçün, tam Ben. üçün götürəndə. Onda, amma bunu buradan da götürə bilərəm də əslində. Belki de şey olabilir. R'i değişir axı mənim. Çünkü bu müddətdə R'i 2 R'di aslında. Bəli. Yani biz radiusu 2 R olan çevrenin sahəsini almalıyıq. Eğer şeyde götürsək. Bildiniz ne de? Aha, Çünkü bu kəsdiyimiz artık işte bizim radiusu eri olan sahibi. yok, kestiğimiz ise artık 2 R olacak. Çünkü bu bildiniz ne de? Çünkü sıfırdan Z'e kadar 1 R'di.
Bir de Aha. sıfırdan menfi z'e kadar da bir elde. Böyle. Yine radyusu eğri olur mu? Belli. Radyosu eğri Ha, oluyor. Bence geometrik radyosu şeye eğri. Özür göre dilerim. Z'den başlaştım ha. Belli. Şimdi bunun Yani götür. aynen. Şimdi de Pierre kvadratı almalıyız. Eğer merkezi götürürsek. Eğer Yani merkezi enim. götürürsek böyle. O da buna perpendiküler olan yön fi yön olacak. Mesela bu yön böyle göstersen, ben bu böyle de gösterebilirim de. Yani fırlanıp bu bir taraftan arka taraftan baksak bu böyle yön olacak da fi'nin yönü. Bu da Böyle buradan böyle. götürdüğümüz yön bu yöndü. Yani birini gösterse kifayettir, başka karıştırmasın. Bu da oldu fi'nin müsbet yönü. Fi yönünde olsun. Yani burada aldığımız değer ne verecek bize? Aslında hesapladığımız, daha bir de hesap olmak istemiyorum. Pi r kvadratı dediğimiz hemen o en kesiş sahasını vermiş olacak. Birinci de en Yani artık ne zaman integralı da hesaplasanız R kvadrat bölü 2 vurulsun teta'da sıfırdan 2 pi olacak sıfırdan P pi'ye göre. kvadrat. Hmm. Ha, onda düz gelmeyecek. Bir tane bakın. Olacak r kvadratı yani açık yazak. İzleyiciler de baksın. İntegral r dr d teta dr hardan sıfırdan r'e kadar değişecek. Sıfırdan r'e kadar mı değişir r? Yok, değişme sıfırdan iki yerdi. Ben onu demek istedim. Bildiniz mi? Yani tam. Yani evvel mesela sadece Z'den X okuna, Y okuna geldiğimiz zaman Böyle. sadece biz R kadar değişirdik. Ama Z'den menfi Z'e gelen de yani iki yer kadar Aa, değişirdik. onda Bildiniz benim. mi? Hem Yani iki hem de onu böyle daha yazdım. doğrusu Menfi menfi yerden R'den yere. R'e kadar. Menfi yerden yere. Böyle. Ha, başa düştüm. Menfi yerden yere. Artık bu Ya ben sıkıntı yok. aslında demek istediğim yer oydu aslında Böyle. bayağı. Menfi yerden yere. Teta hardan hara kadar değişecek. Teta'da bir tane Öyle baktım. Sıfırdan sıfırdan pi'ye kadar. pi'ye kadar. Eyvallah. Sıfırdan pi'ye. Ele öz maksimum değişebileceği değeri değişti. Sıfırdan pi'ye kadar. Beraberdi. R, dr'nin integralı olacak. Ha, burada farklı olacak artık. Çünkü menfi yerden ele diye. Bunu menfi yerden ele Yazabilirsiniz öyle. R kvadratı bölü 2 menfi yerden müsbet eder. Öyle de yazabilirim. yani R kvadratı böl tamlı olsun diyene bunu böyle yere yazmayalım. Sonra değeri yerine koyalım. R kvadrat bölüsün 2 menfi yerden ileri. Bir de var d teta. Sadece pi. D teta da pi kimi gelecek. Beraberdi. R'i veren de R kvadratı bölü 2. Sıx yine R kvadratı bölü 2. Bu mesela Olacak 2 R kvadrat bölü 2. Çünkü çıkmada menfidir. Ah, o toplanacak. Bildiniz necə? ah, R kvadratıdır. O menfi müsbet olmalıdır. Biz orada neyi hansı sərhədli səhv Yok, bir dakika. yazmışım. Sıfırdan iki yere dört R'in kvadratı böl iki Kvadratı R'nin değişmesi çıkmıyor. hardan hara giderdi şey. DR dediğimiz şey. DR dediğimiz şey tam buradan başlıyor. Yani bu değişme zaman R değişir mi şey? Ha, değişir de devresi var. Belli. Ve menfi yerden ele değişir. O okey. Bes ne de R'nin değişmesini aslında biz bu Z ile de ifade edebiliriz. Yani Z'in ifadesini de yazabiliriz. Yani oradan daha doğru çıkacak diye düşünüyorum. necə? Bildiniz nece? Bu Z neydi? R kosinüs teta mıydı? Böyle. Onda biz buranı yanlış Bence anladık. o diye evvelki sayfa kalıpsa ona da bakabilirsiniz. Bence o düz değil diye düşünüyorum. Yoksa Biri belə idi. DR. Biri DR idi. Biri R, D, teta idi. O birisi de R, sin, teta, D, fi. ne?
İndi əgər mən fiini sabit saxlayıramsa, dr, r, dθ yazmalıyım. Buradan Düz doğru olarak gəlir. söyle. Pi r kvadrat. Sadəcə bir dənə iki hasil necəsə yox olur. O da nəyə görə elə olur? Sıfırdan Bu pi'ye, sıfırdan 2 pi'ye gelse düz gelir daha. O da yok sıfırdan yani 2 pi'ye biz yaparmalıyız. hansı bucağda şey tetanı da yani Evet, teta anlayışım. yani teta sıfırda olan da rz'de olur. Pi'ye olan da şey olur o da menfi z'de. Bence teta sıfırdan pi'ye düzdür. Maksimum değiştiği bucak Bu olur. saha, ortadaki sahada mütləq bizə pi'ye kvadratı değer verməlidir. Sadece Bence öyle bu olmalı. Çünkü küre yani simetrik olduğu için evet. yani bunu da götürsek onu vermeli onu da ben öyle düşünüyorum. Öyle. R kvadrat bölünsün 2, mənfi R kvadrat bölünsün 2 müsbət etdi mi, etmədi. Həm də o Moralıdır. Buna bir bakmamız lazım. Aslında çok sade bir şeydi. Sadece indi bəli, hardasa mevzunun içine girmişiydi ya. Mesela Hardasa hiç nəsə denemedik. gözümüzdən qaçır bəlkə. R, DR, DTA. DTA'nın dəyişməsi sıfırdan pi'yə qədərdir. O maraqlıdır. Sıfırdan pi'yə qədərdir mi? Yoxsa sıfırdan pi bölü 2'yə qədərdir? Bəli. Yok, pi bölü 2'ye kadar gelse y'de dayanır ama biz tam Yok, getirmek baxın. istedik daha. Teta'nın sıfırdan pi bölü 2'yə qədər gəlsəm. R'ni də tamamını R'ye götürsəm. Bu aldığımız ifadənin kəsini ala bilərik. Onda gəlin belə eləyək. Bu əgər tam simmetrikdirsə, müəllim, tam simmetrikdirsə ifadəni belə yaza bilərik. Mənfi R-dən R-ə əgər ifadə düz gəlmirsə, onu sıfırdan R-ə ifadə, üstəgəl sıfırdan R-ə ifadə yazsam, simmetrik Ya olduğu ikiye vursa yani ele de bəli. olabilir. Onda Aynen. mən bu inteqralı dəyişirəm, belə yazmıram. Onun əvəzini belə yazıram. Biraz dəyişdik ki, buna da ixtiyarımız var da məncə. Bunu belə yaza Ben ama bilərik. aynı şeye vermelidir. Normalde ele eliyiz. Pi 2 vurulsun integral sıfırdan R'e. 2 tane götürürüm de. Bir pozitif yön, bir de aşağı negatif yön. Sıfırdan R'e ne? R değeri. R değeri. Bu da elemeldi. R kvadrat bölünsün 2'yi. Vur 2. 2'ler gitti. Pi kvadratı kaldı. Süper. Evet. İşliyor da Ya mellim. Süper. ama orada yani biz orada ne anlamadık? O biraz maravlı geldi bana. Yo, yani bu menfi'den ile onsuz da o simetrik fonksiyonlarda o iki Benim biz şeydi, bu sahenin istikametini almadı. O yönde aldığımız sahe menfi sahedi. Bildiniz nece? O kvadrata çevirende aslında biz müsbetini yazırız. Ben dediğim gibi yani pi kvadratı çıx menfi pi kvadratı. Çünkü sahe özü menfidir ama biz hemşe sahenin müsbet götürdüğümüz için o orada görsənmədi. Doğru, Bildiniz doğru, doğru. nece? Yani Müəllim, çünkü müəllim. aşağıdaki sahe Yuxarı hissəsinin normalı sola gedir. Bayaq elə çaş yolu ben. saxlayardım. Normal, əslində Yani o aslında P'nin istikameti avtomatik menfisiyle değişir. Yani bəli. Biri ona göre sol orada tərəfə müsbet. doğru gedir. Biri fi, üst hissədə fi sola doğrudur. Səthin normal. Aşağı hissədə fi sağa doğru. Onlar bilən kompensasiya edəcək. Əla, əla, süper. Amma yaxşı ki, bu da var. Yaxşı ki, 2 vurulsun, sıfırdan eri de var. Yani İstediğini gördük. bu Belli, da belli. simetrikten gelir de yani Belli. simetrik Belli. dediğimiz gibi İki, bunun tez çok 2'ye önemli bir bölüp yani simetrik. sıfırdan eri şeklinde yazabiliriz. O da ödedi. Şimdi benim buna ait son olarak benim buna ait bir tane nümune mesele var. Bunu istedim deyim. Ondan sonra şimdi bilmem yorgun sussa kalar için ağır bir hisselere girişe geçelim. Bence video uzun olar. Növbəti dərsdə izah eləyərəm Yani onu. növbəti Mən hissedə dediyim şeyleri. böyle. Məsələni izah edeyim. Bu kadar aslında çekeceğini tahmin etmemiştim. Yo, yaxşı oldu. Yani biz Ve siz əlavədən səhv şey eləyin. eləyə göstərdik. Yani mümkün səhvləri biz de elədik. Bəli. Əsas Əlavədən olaraq müəllim, mən orada şeyləri de ayrı-ayrı göstərdim deyənə. O DA nədir? O birisi DA nədir? O birisi DA nədir? O sferikdə onları səth üçün, en kəsi üçün, bir də şaquli müstəvilər üçün onu ayrı-ayrı göstərdik deyənə. Biraz vaxtımız uzandı.
Yok, problem yoktu bence. Yani önemli olan keyfiyettir, yani Evet. vakt önemli değil yani. Mesela da ne Yani deyir burada? Şekil 1.1'de. Bu arada bu meselen de ne müəllim, ne mən əvvəlcə işlememişik. Sadəcə elə birbaşa hoşumuza geldi deyini bir koyduk bura. Şəkildə göstərdiyi kimi A radiuslu kürəsəl kabukdakı, yəni kürəsəl səthdəki radiusumuz A'ya bərabərdir, R bərabərdir A'ya. Teta dediyimiz dəyər, hansı ki o radius vektorun Z oxu eləmənə gətirdiyi bucaq tanımışdıq. O teta alfa ilə beta aralığında değerler alır. Yani bu alfa kiçikdir beraber teta, kiçikdir beraber beta kimi bir değer alabilir. Küresel koordinat sisteminde, yani sferik koordinat sisteminde yardımıyla neyi tapırıq? Alanını. Alanını, yani sahəsini, yani buranın sahəsini bir sözden, bak bu iştirikler değil mi, sahəsini, sətinin sahəsini. Şimdi bunu sizin dediğiniz metotla mellim. Yani direkt, yani siz üç, yani mümkün olan bütün üç formatı verdiniz de. Ona göre Yani biz birbaşa. sadece sizin dediğiniz metodu direkt tətbiq eləsək ki, burada değişen hansıdır, Sabit onu yani hansıdır? avtomatik o üç sahədən sadece onu götürüp yazaq. Bəli. Alınar mı görə? Bəli, elbette. Məsələn, buradan bir dənə kiçik bir element götürdüm. Saha elementi. Bu saha elementine perpendikular olan yön, bayaq artıq qeyd elədi onu. Perpendikular olan yön olacaq R yönü. Artıq R yönü sabit olanda biz bilirik o sahənin nə cür işləyirik. Onda sahə olmalıdır. İnteqral. R'ni vermişti mi yoksa? R sabitdir də. Bəli. R-ni sabit götürmüşüm. Ha, burada A yarı çapılı. Yani böyle bir şey dedi. Dediğiniz formatta mesela R sabit ise R sabit olanda diğer ikisini vururdu. Ele de diyebilir. Bəli, Yani bəli. aslında yani o dediğiniz şeyler hakikaten çok önemlidir. Sabit kalan hansıdırsa diğer ikisini Diğer vurur. ikisinin Diğer hasili bu ikisiler sahanı neyse bize o. verecek. Evet. Bu R sabit kalanda diğer ikisinin hasili səhv yadında kalmazsa R kvadratı sinüs teta D teta D fi idi. Bəli. Belə idi. Burada deməli teta hardan hara dəyişəcək? Tetanın xüsusi burada dəyərlər verib. Teta alfa ilə beta aralığında dəyişir. Alfa beta aralığında dəyişir. Bəs fi hardan hara dəyişir? Fi dediğimiz 0'dan 2 pi'ye, çünkü bir tam x'ye müstavisini əhatə eləyəcək. Ve Yani 0'dan 2 pi'ye kadar değişecek. Onda yine bu sinüs teta d teta ifadesi r kvadrat sabitdir. Birinci bunu çıxardıram ötürəz qarşına. R'miz de a olduğu için bu a kvadrat olmaz mı? Vur. Sinüs teta d teta mənfi kosinüs teta. Değerleri alfadan beta'ya kadar. Onda ifade olacak. Mənfi bir kosinüs alfa çıx, kosinüs beta. Böyle de yazıyor. Yani menfi olduğu için değişebilirsiniz. Bildiniz mi de? Kosinus alfa çıx, kosinus beta, əla. Bir de yazmıram da. Qabaqda mənfi kosinus beta olduğu için o mənfi yerlerini dəyişdi. Vur. Yani integralın limitini değiştirirse artık kabağa bir de menfi atırıb da, bildiniz mi? Bəli. Bir de 0'dan 2 pi'ye, elə bu da 2 pi formasında gəlməlidir bura. Bir de burada maraqlı bir şey deyir. Deyir, alfa bərabərdir 0, beta bərabərdir pi. Pi olarsa sonuç nə olur? Yəni nəticə nə olacaq? Alfa bərabərdir 0 olsa, kosinus 0'da 1. Beta pi olsa kosinus pi'de mənfi 1. Qabaqdakı mənfi müsbət edir. Üstə gəl 1. Bura edir 2. Onda inteqralın nəticəsi sayəsində a bərabərdir. Əgər bu verilən şərtlər doğru olursa a bərabərdir 2, 4 pi eləməz. 4 pi a kvadratı. 4 pi a kvadratı formasını verir. Müəllim, elə bu əslində 4 pi a kvadratı, bu da radius deyil mi? 4 pi r kvadratı. Yəni demək istəyir ki, alfa 0 olarsa, alfa tam 0 olarsa və deməli betanı 180 dərəcə döndəririksə, fi'nin de 2 pi'ni alıramsa, tam kürənin səthinin sahəsini almış oluram. O da elə 4 pi a kvadratı edir. Onu birbaşa da yaza bilərdik. Elə də yazması yazmasaydı. Müəllim, məndən bugün bu qədər. Yani bizde yani böyle yani bizde birinci de bence yani bu aldığımız ifadeniz soruşurdu. Bəli. Yani onu da tapdıq. İkinci de artık kıymetleri Hansı qiyməti verirdi? Bəli. maraqlı oldu bəli. Bəli. Müəllim, bu dərs mənim üçün çox maraqlı oldu. Yəni əvvəlcədən bilirəm ki, Rəşad müəllimin bir yerdə başlayacaq bu işə.
Ona görə ciddi bir şəkildə hazırlaşıram. Hazırlaşdıqca da özüm daha da çox öyrənirəm. Mən o Facebook'da paylaşanda da şərhdə qeyd eləmişdim ki, ən çox özüm öyrənəcəm. Həqiqətən də Allah elə olur elə, ən çox özüm Allah. öyrənəcəm. Müəllim, Estağfurullah. sonlandırmak için ne diyerdiniz? Nəsə fikirləriniz varsa buyurun. Belə, yani çok şükür yaxşı oldu məncə. Yani belə necə deyim, əzbərdən gəlib yazmadıq. Səhvlər elədi və məncə səhvlərimizin eləməyimiz yaxşı oldu. Müəllim, biz burada Çünki dəftərə baxıb yazmırıq. yani Görüntü buradadır. Yani sadece dəstək için evet. eləyirik. Ona göre Tabii ki. Yani məncə de... olması yaxşıdır çünkü bu işin təbirliyini göstərir və səhvlərimiz olur, səhvlərimizi necə düzəldə bilərik? Artıq burada bizim Birbaşa vizuallaşdırma yayında qabiliyyətimizi hətta də düzəltdik. artırır. Müəllim, biz olarak. Birbaşa yayında düzəltdik. İşin en güzel hissesi Evet, o da olur, yani değil mi müəllim? En güzel hissesi odur. Mən deyərdim. Bir ya. də bu arada bunu da izleyicilere çatdırım ki, götürdüyümüz məsələləri belə hətta biz müəllimlə baxmamışdıq. Elə burada birbaşa baxdıq, Ben. cavablandıq. Ümid edirəm ki, hər hansı bir xətamız yox. Belə, əziz yoldaşlar, əziz izleyiciler, daha çox YouTube üzərindən biz bunları paylaşacağıq. İndi dərsin müəyyən bir hissəsinin maraqlı hissələrindən kəsib mən Facebook, digər sosial şəbəkələrdə də paylaşacağam. Müəllimə də göndərəcəm. Yəni onsuz da müəllimi tağ eləyirəm adını. Onun da səhifəsində avtomatik olaraq paylaşılır. Müəllim, əlavə olaraq gələn dəfələrdə belə bir şeylər edə bilərik mi ki, siz bizə kitab tövsiyələri verəsiniz. Fərqi yoxdur ingilis dilində, öz dilimizdə də olar, türkçədə də olar. Nə cür hardan başlamaq olar, Yani sırf nədən başlamaq üçün? aha, tabii ki, tabii ki mənim. Aslında mən bir kitap yazmıştım, yəqin bilirsiniz. Bəli. O kitabda aslında hamısı var. Mən sadəcə o kitabın səhifəsini ekranı paylaşıp oxuyaram sizin için. Oradan Mükemmel olur müəllim. Əla tamaşaçılarınızı olacaq. Əziyyət çəkmisiniz. inşallah. O kitabı bilmirəm. O kitabı burada sifarişlə göndərirsiniz mi müəllim? Onu da bir dənə qeyd eləyək. Olar, problem yoxdur. Kitab sadəcə ingilis dilindədir hələ ki. İstəyirəm ki, həm ingiliscə, həm azərbaycanca ikisini bir kitabda Bəli. eləyim. Yəni onun üzərində işləyirəm sadəcə. Yəni bu semestr biraz bizim araşdırma şeyimiz biraz ciddidir deyə biraz işlər yoğundur. İnşallah növbəti Allah semestrdə köməyiniz olsun müəllim. düşünürəm. İnşallah növbəti hissələrdə Allah razı olsun. oralarda bizim bilmədiyimiz nə işləri görürsünüz, hansı araşdırmalar edirsiniz, bir balaca qısa onun haqqında da uğurlayacağıq sizi. İnşallah dekabrın sonuna bir məqalə çap eləməyi düşünürük, müəllim. Yəni jurnaldakı, yəni dünyada ilk beşlikdə olan fizika jurnalıdır. Yəni inşallah onu orada çap eləyək, Çok güzel oradan müəllim. oxuyaram sizin için neler, İnşallah. nə iş görürük diye. Ne güzel olur. Allah'ın izniyle. İnşallah. Bu gelen defalar için biz riyazi hissəni bitirerek, riyazi hissəni bitirenden sonra elektromagnetizma hissəsində nədir elektromagnetizma diye bir sizin dersiniz olacak geniş bir formada. Hele ki biz riyazi hissələri bitirerek. Bəli, Orada məncə, var bəli, biz da riyazi hissələrdən belə deyim, yəni bu del operatorunun bir də yəni integralın da xətti məncə integral, sahə belə integralı, tətbiqini üçüncü bəli. Yəni integral, bir de Stokes zaten yəni diyecek mi öyle? del Stokes teoremi deyilecek mi o şeyin içerisinde? Yani Bəli, bəli, bəli. Çünki yəni belə bir şey deyim. Yəni bu del operatoru 3 4 3 dərəcəli törəmə deməkdir. İnteqral da 3 dərəcəli törəmə inteqralları sahə, həcm, bir də normal inteqrallar. İşte onları da kapatandan sonra belə deyim, Türkler demiş artık başlaya bilərik. Yəni belə deyim, iki dərsdə bir riyaziyyat üzərində işləyək, riyazi əməllər Bəli. üzərində. Bəli. Ondan sonra artık keçəndə tətbiq eləyəndə yəni insanlar bilsin də yəni biz Başa düşdüm. göydən düşmədi yəni burada bunu Bəli. izah Əla, süper müəllim. Əhsən sizə. Allah kömək eləmişik. olsun. Vaxtınızı aldım. Allah razı Sizi olsun. aldıq. Estağfurullah. İnşallah ki gələn Estağfurullah. dəfələrdə də Yani vaxt. inşallah ki insanlara da xeyirli olar deyə Amin inşallah. düşünürəm. O Yani biri bizim dərslərimizdə də məqsədimiz de budur. Laf o biri dərslərdə də yəni bunları bitirək. Onlardan sonra da indi mümkün qədər mən buradan bəzi müəllimlərimizi, siz oradan tanıdığınız müəllimlərdən kimisə qoşarıq. Nəzəri hissələrdə daha çox. İstəsələr hansısa bir dərsi professionalcasına
şey vermək ki, ona şübhəmiz yoxdur. Ya elə ola bilər, ya 5-10 dəqiqədir, Müzakirəli bir şey 15 de elə dəqiqədir. bilər. Yani fiskaya necə yanaşaq veya falan belə şeyler de elə Bəli, bilər. bəli. O nəzəri Mən hissələrdən. Avrupa'dan iki nəfər var Almanya'da, bir nəfər Polşa'da var. Onlara yazın. Yani uyğundursa bir canlı yayın eləyərik. Yani onlar nə iş görür, biz nə iş görür, fiskaya necə baxa Nə bilərik. gözəl olar müəllim. Mən Yani sadəcə izləyəcəm biz qaxan Azərbaycanlı olaraq. Təəssüf ki. Müzakirə eləyə bilər, istəsəz canlı açarıq, istəsəz YouTube'da yayınlarsınız. Yani o işleri siz daha yaxşı bilirsiniz. Mən onlarla bir danışdım, yani onların da belə deyim de hal-hazırda məşğul olduğu vaxtlarda, bir uygun bir vaxta belki hafta sonuna falan, gələn İnşallah. hafta sonuna eləyə bilərik inşallah. Biz müəllim Yani bundan izleyicilerin de nə sualı olarsa önceden yazsınlar, bir məlumat verərik vaxtı. Ne sualları varsa, ne tiple. Biz de öz fikrimizi, onlar da öz fikirlerini bildirirler inşallah. Əla, əla. Gözəl olar mənim. Bu artıq hələ gələcəkdə olan dərslərimizdə Allahın izniyle, gələcəkdə olan dərslərimizdə olan işlər olacaq. Belə müəllim, Allah'a emanət olun. Vaxtınızı da aldım. Siz de Sağ özünüze yaxşı bakın. olun müəllim. Allah kömək Sağ olsun. olun. Sağ olun.